Şey onda başlayaq yavaş yavaş. Bu günlərim PHP-nin başlanğıcına başlayacağıq. PHP-nin sintaksisi və s. Biraz PHP-nin başladım deyə çox dərin götürməyəcəyik. Biraz PHP-yə vaxt az sərf edəcəyik. Amma belə deyək, bugünkü dərsimizin yarısı PHP həsr olunacaq. Yarısı da ki, ötən dərsimizin ev tapşırıqlarına baxacağıq və CSS haqqında bəzi yeni şeylər də öyrənəcəyik. Burada bir dənə kamera boşdur da kimsə çıxsın ora, boş qalmasın. Kimi çıxardı? Kim çıxmaq istəyir ekrana? Ha, Şəhriyar gəldi. Ötən dərsimizə baxaq, deməli. CSS idi. İki dənə ev tapşırığı oldu. Bir şey də deyim. Bu dərsimiz PHP-nin başlığı deyə nə deyirəm? Sintaksis və s. Yəni PHP-nin sintaksisinə aid ev tapşırığı olmur. Ümumi anlayış olacaq PHP nədir, sintaksisi necədir. Yəni ona aid ev tapşırığı vermək mümkün deyil. Yəni nəsə eləmək mümkün deyil. Ona görə bugünkü ev tapşırığımız da CSS və HTML-un belə deyək, toplusu haqqında olacaqdır. Daha biraz qəliz tapşırıqlar olacaq CSS HTML haqqında. İnşallah gələcək növbəti dördüncü dərsimizdə PHP haqqında daha geniş keçəcəyik. Orada PHP haqqında ev tapşırıqları da olacaq yavaş-yavaş. Deməli, mənim ekranım görünmür. Düzdür. İndi görünür yəqin. Üçüncü dərsimiz. Ötən dərsdən kimdə sənəsə maraqlı sual və s. var. Onsuz da düzdür. CSS haqqında o iki dənə ev tapşırığı var idi. Çalışacağım o iki ev tapşırığı, ikisini də həll edeyim. Göstərim düzgün necə. Amma elə çətin tapşırıqlardır. Ha, Elşad sənsən. Sizin göstermeyin, yarımçık kalmışım. Bir gün tətil verin. Yo, ebi yo. Onsta təzə tapşırıqlar olacaq onsta. Hazırı hazırlamışdım. Sadəcə İki gündür nə eləmişsin? Sən də sadəcə başqa bir metod istifadə etmək istedim. Sənin şəbəkən zəifdir. Eşo, onu olar. Görür. Sənin səsini getirdim. Olar, olar. Bir söz deyim. Fiqurları istedim. Mən indidən təsəvvür edirəm. Elşad 100% qonşunun Wi-Fi ilə giribdi. Yox, öz Wi-Fi-im. Nəmin, sən deyirdin Linux işləyirəm, eləyirəm. Baxma, ürəmin sənə gələ. Hə. Hə, bugün narahat olma. CSS-lə bağlı tapşırıqlar olacaq, daha gəlis tapşırıqlar. Onları işləyəcək. Şahmat eləməsiniz, şaşdə edəyərsiniz. Fərq. David, sənə atıram Skype-də. CSS kodlarının ki, ona demiyəsən ki, paylaşıldı. Yaxşı, ağaq. İkinci dərs səhv eləmirəmsə Cavid vermişdi, yuxarıda şəkil idi. Təxmini bir də hazır eləyək. Bir şey qeyd eləyir, mən qrupa da yazdım bu. Görmələm, Paint-də təqribi çəkək Cavidin istədiyini. Paint-də də işləməmişəm. Deməli, təqribi belə bir şey idi. Yuxarıda şəkil idi, burada. Solda bir dənə xana idi, düzdür. Sonra burada sarı blok var idi. Sonra növbəti blok belə gəlirdi, səhv eləmirəmsə və bu orta hissə özü bölünürdü. Göy zolaq var idi. Qara zolaq var idi. Bir dənə də göy zolaq. Bir dənə də qara, bir dənə də göy. Səhv eləmirəmsə belə bir şey idi. Nəsə sakitçilik, hə, burada salam açıldı. Yoxsa belə də öldü. Yox, belə deyildi. Header idi, aşağıda sarı idi, yekə blok. İçində bu şeylər idi. Sağ blok, sol blok, sağ blokun içində də ki, iki dənə blok. Yaxşı. İndi belə yığarsam, sonra hamı belə yığmışdı, deyərlər ki, mənə səhv edilmiş. Mənə də o lazımdır. Axırda düşmək eləyəcəm sizin tələbələrini. Təxmini belə bir şey, hə? Təxmini hazırlar. Göy, göy, göy olsun belə. Bu da qalır. Sağ blok öyüdü içində
2 dənə karakter var. Ha, təxmini belə. Deməli, bax birinci növbədə istənilən HTML nədir? Ha, birinci növbədə istənilən HTML səhifəyə yığanda mən qrupada yazdım. O HTML səhifəni bir dənə cədvəl kimi təsəvvür eləməyə çalışın. Yəni onu sətirlərə bölün birinci növbədə. Mikrofonu söndürün də nə var? Ha. Birinci növbədə cədvəl kimi təsəvvür edin həmin səhifəni. Bax, mən təsəvvür edirəm. Bu mənim cədvəlim tutaq ki, cədvəldə 2 dənə sətir görürəm mən. Bir yuxarısı, yuxarı isə burada. Deyək, burada karandaş olmalıdır. Hə, bir bu hissə, yuxarı birinci sətir. Bu da mənim ikinci sətrim, aşağı hissə. Cədvəl kimi qurdum bunu. Sonra, yuxarı hissədə heç nə yox idi, bir dənə logo idi səhv eləmirəmsə. Deməli, bizim birinci sətrimizin bir dənə sütunu var cəmisə. Yəni, bir dənə logo qoyacam ora və salam, başqa heç nə orada başaratmayacam. Keçirik aşağı sətrə. Aşağı sətir, deməli, bir dənə sütun var, bir dənə sütun budur. İkinci sütun budur. Bunu ora boşluqdur. Marginləndə eləmək olar. Hə, Cavid bunu necə nəzər tutur? Ya bunu log kimi də götürmək olar, margin kimi də götürmək olar. Üçüncü sütun budur. Bu tam olaraq bu göy qara bloklar kimi var, zolaqlar. Bunlar tam olaraq bizim bir sütunumuzdur. Və salam, burada boşluqdur. Sağ tərəfdə olan sarı hissə də boşluqdur. Və bu orta hissə sağ tərəfdəki var idi bu blok. Bu özü özlüyündə bunu bir dənə cədvəl kimi təsəvvür edin. 5 dənə sətri vardı o cədvəldə. Və salam. Birinci sətir göydür, ikinci sətir qara, göy, qara, göy. Və ya 2 dənə sətri var, qara, qara, onu marginlən tənzimləmək olar. Yəni hər iki üsulundan eləmək olar, fərqi yoxdur. İndi başlayaq, bir üsulu götürək, onu eləyək. Mən söndürüm. Burada. Deməli, birinci HTML qururuq. Şrifti biraz böyleydi, onun sadece burası. Doğru. Şu. Deməli, title qoyuruq, title, prospect, academy, head, title. Kimisə sualı varsa mikrofonu yandırsın, sualını versin. Yəni, çata çalışmayın yazasınız. Həm mən belə deyim, çatı oxumuram hər dəfə, hamı anlayıbdır. Kim istəsə danışa bilər. Axşamınız xeyir olsun. Hər vaxtınız xeyir. Bu, indi elədiyimiz web səhifənin yığılması üçündür. Hə, bu Paint-dəki yığdım. Təqribi bu tipdə bir dənə HTML səhifə hazırlamağa çalışacaq indi. Elə bu, bu Paint-də yığdığımı HTML-də yığacaq. Düzdür, Paint-də biraz səliqəsiz oldu. Rahatdır. Yaxşı. Bu formada olur, yəni... Fərq sənsən, təzə gəlmişdin də. Bəli. Bunu Cavid tapşırıq kimi vermişdi. İkinci dərsin tapşırığı kimi şəkil çəkib vermişdi ki, bu şəkildə yuxarıda məsələn logo olacaq, yuxarı hissədə. Və sol, tutaq ki, sol panel bizim menyular paneli olacaq. Məsələn, gələcək üçün onun içində menyular yığırıq. Ortada da ki, tutaq ki, xəbər lentasıdır, lentadır. Yəni, bu şəkildə bir dənə bunu HTML-də yığmağa çalışacaq. Hə, birinci növbədə yuxarı sətrimizə hazırlayırıq. Div. Class bərabərdir, header. Deyib, bura bir dənə imic əlavə eləyək, SRC bərabərdir. Misal üçün, qoymuram, heç nə boş saxlayıram. Neyse, qoyaq. Bu haradır.
Aha. Bu bizim birinci sətrimiz. Birinci sətrimiz header idi. Header'in içinde bir tane image var. İkinci sətrimizi qururuq deyip. Deməli, Cavid dedi ki, ikinci sətrimiz sarı rəngdədir. Ona görə məsələn footer qoyaq bunu və öz CSS-imizi yaradaq. Style deyəsən bir. Ha. Which requires height olsun 200 piksel misal üçün. Bu şəkildə eləyək 500 piksel böyük olsun. Hə, indi qaldı. Footer'ımızı böləcəyi iki hissəyə, iki dənə sütuna. Birinci sütun bu qara, ikinci sütun isə bu zolaqlardan ibarət olan panel. Onun üçün footer'ımızın içində iki dənə sütun yaradırıq. Birinci bu. Sütun eləmək üçün biz ötən dərsimizdə iki variant keçdik. Birincisi float idi. Yəni div, sütun eləmək nədir ki, div blokları yan-bayan qoymaqdır. Div blokları yan-bayan qoymağın iki variantını keçdik. Birinci variant float left verməklə, İkinci variant display inline block verməklə. Deməli, class bərabərdir. Sol panel qoyaq bunun adını. Class bərabərdir orta panel. Bu şəkildə. Sol panelimiz biz olsun 100 piksel. Height use wires. Background'u qaradır. Biraz böyüdək. 200 piksel. Bu şəkildə. Və bir də var orta panel. Orta panelimiz deməli, gördüyünüz kimi burada məsafə var, margin var, boşluq. Bunu məsafəni vermək üçün biz margin-dən istifadə edirik. Margin. Deməli, biz ötən dərsimizdə margin öyrənəndə qeyd elədik ki, məsafə verməyin 3 üsulu var, 3 yazılış növü var. Birinci yazılış növü mən bura 50 piksel yaza bilərəm. 50 pikseli hər 4 istiqamətdən götürəcək. Həm yuxarıdan, həm aşağıdan, həm sağdan, həm soldan. İkinci variantımız yaza bilərəm 50 piksel, 20 piksel. Bu şəkildə olanda yuxarıdan və aşağıdan 50 piksel götürür, sağdan və soldan 20 piksel götürür. Üçüncü yazılış növü var 50 piksel, 20 piksel, məsələn 10 piksel, 5 piksel tutaq ki. Bu variantda isə sağ əqrəbi istiqamətində gedir. Yuxarıdan 50 piksel, sağdan 20, aşağıdan 10, soldan 5 piksel. Sağ əqrəbi istiqamətində. Bunu yadda saxlayın. İndi mənə lazımdır soldan məsafə saxlayayım. Soldan məsafə saxlamaq üçün bunlar hamısı 0 olmalıdır. Bura yaza bilərəm 25 piksel. Sonra daşını yığaq, deməli viz olsun, tutaq ki olsun 400 piksel olsun uzunluğu orta panelin. Payti yenə 100%. Background isə göy rəngdədir. Bu. Aha. Deyirəm yazmaq yadından çıxır. Deməli, sol panel, orta panel. Bunlar sütun olduğu üçün bizim bunları yan-bayan yazdırmağımız lazımdır. Bunun üçün də ötən dərsimizdə iki variant keçdik. Biri float left, biri display inline block. Ən yaxşı variant float left-dir. Hər sütuna float left veririk. Yanbayan yazıldı və 25 pikseldə margin məsafə saxladı. Deməli, bu yazılışın digər bir növünü keçək. Deməli, bizə əgər lazımdır, yalnız və yalnız lazımdır margin left verək. Yəni, mən istəmirəm bunları bir-birini doldurum bura. Mənə bir dənə margin left-dən, soldan məsələ lazımdır. Onun üçün sadəcə olaraq bura margin xətt left
25 piksel yazmağım kifayət. Eyni nəticə. Və ya margin top, yuxarıdan məsafə. Və ya margin right, sağdan məsafə. Sağdan məsafə kifayət qədər yer var deyə biz onu hiss eləmirik. Əslində məsafə götürür. Və ya margin bottom, aşağıdan məsafə. Aşağıdan da məsafə var olsa biz onu görməyəcəyik. Deməli, bir şey də deyim, burada məsələn margin top yazdıq 25 piksel, nə qədər istəyirik margin left də yaza bilərik bu şəkildə. Margin top 25 piksel, margin left 25 piksel. Hər ikisini götürdüm. Bizə lazımdır left, sol. Biraz ölçüsünü də artırsaq. İndi qaldı sonuncu mərhələ. Bunun içərisinə 2 dənə qara zolaq çəkməliyik. Burada bizim menyular olacaq. Məsələn, bayaq dediyim kimi menyular. Fayr vasitəsilə. Bu bizim olsun. Menyu 1.html. Məsələn, multiplər. Divlə eləyək, daha səliqəli olsun. Əslində, UL ilə eləsəkdir, lap yaxşı olardı. UL fili, şəkillər, videolar. Bu şəkildə bizim menyulardır. Və orta hissədə isə 2 dənə div blok var, qara rəngdə. Birinci div blok görsünüz budur, qara rəngdə birinci div blok. Onun da margin topu var, yuxarıdan məsafəsi var. Onun üçün bir dənə div yaradırıq. Div, class qoyaq, məsələn, zolaq. 2 dənə zolağımız var. Biz 100%-dir. Biz buna 100% verəndə baxın, bu zolaq klası ki var, biz buna 100% veririksə, bu bütün ekranı götürməyəcək. Burada bir dənə nüans var. Bu bütün ekranı götürə bilməz, çünki bu zolağın özünün limiti var. Bu zolaq özü yerləşir orta panel. Əli? Orta panel ID-sinin elə bir şey 100%-ini nəzərə alırlar. Hansı ID-nin içində? O zolaq paneli özü yerləşir orta panelin içində. Ona görə o orta panelin sərhədlərini keçə bilməz. Biz ona əgər zolağa faiz veririksə, o faizi orta panelə görə götürür. Məsələn, orta panel 100 pikseldirsa və biz zolağa 50 faiz versək, o zaman zolağın uzunluğu 50 piksel olacaq. Yəni, bu faizlə buna ölçü veririksə, o, ondan yuxardakı blokun ölçülərinə uyğun tənzimləyir özünü. Yəni, bütün ekranı götürməyəcək. Çünki orta panel özü heç bütün ekranda öyle. Onun içindəki element necə bütün ekran olsun? Bu qaydada. Biz 100% veririksə, bu deməkdir ki, zolaq özü orta panel nə boydadırsa, o boyda olacaq. Uzunluğu. Height, məsələn, olsun 100 piksel. E-margin var. Margin top var burada. 100 pikseldə margin top və background color nədir bu qara bu şəkildə təqribi belə bax bir şeydə bir nüansı da qeyd edeyim margindən bağlı burada görürsünüz ya belə eləməyim bir dənə təzə səhifə yaradım daha səliqəli görək İndeks 2.html Boş html yaratdım, düzdür mü? Div yaradıram burada. Style verirəm with use files. Bu div görürsünüz body-nin içində. Body özü bütün ekran deməkdir. Div body-nin içində olduğu üçün mən buna 100% verirəm. Bu div avtomatik bütün ekranı götürür. Çünki body özü ilə ekrandır. Height da verirəm 100%. Eyni qaydada.
Bodinin haiti nə qədərdirsə, onun ölçülərinə uyğun faizi vurur, bölür, tapır. Və background color olsun red. Fikir verin, bax, 100-ün 100-ə götürdü, düzdür. Amma bu məsafələri görürsünüz, default üzrə həm yuxarı, həm aşağı, sol, sağ, hər tərəfdə haradasa 4-5 piksellik məsafə var. Bu nədir? Bu, hər browserda standartlar var. Yəni, hal-hazırda bizdə body-də margin var. Biz onu sıfırlaya bilərik. Style bərabərdir. Margin 0 versək, o məsafə itəcək. Gördünüz, yapışdır. Şu. Yəni, default olaraq biz boş HTML yaradıb, ona heç nə CSS vermiriksə, default olaraq body özündə xassiyyə daşıyır. Body-nin özünün bir xassiyyəsi var ki, məsələn, margin 5 piksel. Necə biz ötən dərsdə danışdıq ki, A tagi ki var idi, link. Linkin özündə məxsus xassiyyələri var idi, özündə saxlayırdı. Məsələn, color-ı blue edirdi, kursor verirdi, pointer kursoru, əl işarəsi. Yəni, bu A taginə məxsus cinsiz xassiyyələri də özündə saxlayır. Eyni qaydada body tagi də. Default olaraq özünə məxsus bunun cinsiz xassiyyələri var. Məsələn, margin 5 pikseldir default olaraq. Biz onu götürüb, əgər istəsək margin olmasın, yəni əsasən sayt yığılanda bunu sıfırlayırlar default olaraq. Yəni, hamı bunu götürür, sıfırlayır ki, mani olmasın. Sonradan lazım olsa özümüz veririk margin. Hə, biz onu sıfırlamaq istəyirsə, sadəcə olaraq body-ə margin 0 piksel veririk, o məsafə itdi. Vəssalam. Bir də mən bir şey deyim, Səxavət. Hə, buyurun. Hazır spayr açıqdır orada. Bir də vidin əvvəlindən gəl, vidin əvvəlinə. Ay, sağ ol. Oraya yaz, background yaz. Background. İki nöqtə qoy. Ay, sağ ol. Vay, Rəşad belə yazmışdı bunu. Mən ona başa sala bilmədim ki, bu sintaksisi səhvdir onun. Background color yazmışam, color-ı sil. Ay, sağ ol. Belə yazmışdı, başa sala bilmədim ki, bu sintaksisi səhvdir. Bunu başa sal bir dənə. Deməli, Rəşad, bax, biz ötən dərsimizdə də keçdik ki, hər bir CSS-in bu sintaksisidir. Bax, bunu silirəm. CSS-in sintaksisi necədir? Belə deyək, xassənin adı gəlir birinci. Məsələn, xassənin adı viz-dir. Xassənin adı gəlir. Sonra ondan sonra qoşa nöqtə gəlir. Qoşa nöqtədən sonra xassənin aldığı dəyəri yazırıq. Yəni, adı viz idi. Qoşa nöqtə dəyəri 100%. Ondan sonra bunu biz bağlamalıyıq. Bağlamalıyıq ki, növbəti xassələri normal şəkildə oxusun. Bunu biz qoymasaq, o zaman haiti də oxumayacaq, vizi də oxumayacaq, aləm dəyəcək bir-birinə. Bunu biz bağlayırıq ki, göstərik, biz vizdən qutardıq. Viz getdi, sonra gəlir hait. Xassənin adı haitdir, qoşa nöqtə qoyuruq, dəyərini yazırıq 100%. Sonra haiti də bağlayırıq ki, haitdən də qutardım. Sonra təzə xassə gəlir, background color. Yalnız mən bir dənə nüans demişdim ki, əgər CSS-in sintaksisində belə bir hal var. Əgər xassiyyə sonda gəlirsə, bax, məsələn, buna biz bunu qoymaya bilərik. Oxuyacaq rahat şəkildə. Yəni, bu xassiyyə sonda gəlir. Sonda gələn xassiyyəyə ehtiyac yoxdur bunu qoymağa. Amma belə saxlamaq da bəyənilmir. Çünki sabahlarım kimsə gəldi, məsələn, diqqətli şəkildə bura təzə xassiyyə əlavə elədi, işləməyəcək. Yəni, hər ehtimala bağlayın, əlviz öyrəksin, ziyanı yoxdur. Bir dənə simvol, bir bytdır da, bir bit, nədir ki, gör. Amma o ki, qaldı bu şəkildə yazmağa. Bu düzgün deyil. Bunu bağlamaq lazımdır və bura dəyərini qoymaq lazımdır ki, background reddir, qırmızıdır, qaradır, nədir. Bunu Cavid dedi, mənim bir şey yadıma düşdü, onu da qeyd edeyim. Bax. Yox, orada mən klasına verirəm də, mən onun rəngini klasına verirəm də, background reddini verirəm. Onda background bura belə yazma da. Bunu yazırsan, sintaksisi dağıdırsan axı. Bunu belə yazmağın mənası nədir onda? Bunu sil də onda. Bildin necə? Yəni orada artıq... Hı? Bax, əçdim mən. Hə. Klasla verə bilərsən. Klasla vermək daha düzgündür, əla edirsən. Düzgün, yəni burada bu qədər style yığmağın mənası nədir? Salonun klası səliqəli görünsün. Ən yaxşı variant odur. Amma burada background belə qalmaq üçün sən sintaksisi pozdun. Yəni CSS error qaytarmır, dilsiz uşaqdır, fağırdır. Amma əslində sintaksisi dağıtdın da, sən düz deyil, yaxşı bu. Yaxşı bu. Deməli.
Ne bu CSS'di yoksa PHP'di? Yo, hələ PHP keçməmişik. Bu teqlər HTML teqlərdir. HTML teqə biz JSON style veririk, JSON vasitəsilə. Sən sıfırdan başlayırsan, hə? Tural idi adın sənin? Fərid, Fərid. Fərid, hə. Sıfırdan başlayırsan da, sən birinci, ikinci dərsə baxmamısın yəqin. Yox, hələ bugün baxacaq. Sənə ona görə, sən qatışdırırsan, sən məsləhət görürəm, gecikdirmə. Birinci, ikinci dərsə bax. Sonra ev tapşırıqlarını işdəki, yoxsa belə əlbəttə başa düşməzsən bu HTML-ı birinci bilinədir, HTML nə üçündür, orada ümumi anlayışlar verirəm mən. Hə, birinci onları öyrən, yoxsa sənə çox çətin olar, gecikdirmə. Növbət dərsimiz 5-ci gün olacaq, 5-ci günə də 3 dərsin üçün də hazırla ev tapşırıqlarını da hamısını. Olar. Yaxşı mı? Geri qalma. Yəni belə özümü qorxutma. HTML də CSS də ən asan dərslərdir. Həm vizual tərəfdir deyə, həm maraqlı gəlir, adama ləzzət edir işləyə. Baxmada nəsə ora rəng verirsən, qırmızı olur, göy olur, rəng dəyişir, nə bilim, belə şeylər adama ləzzət edir. Ona görə rahat qəbul, tez qəbul edirsən. Amma PHP biraz maraqlı gələcək. Hə, boşum. Bax, Cavid mənə bunu dedi, bir nüans mənim yadıma düşdü. Məsələn, background red verdim, düzdüm. Burada bir nüans var. Ola bilər ki, səhvən, misal üçün, kod yazanda bəzən olur. Mən bura background green verirəm, amma sonda background red qalıbdır. Yəni, belə eyni xassəni bir style-ın içində iki dəfə səhvən verə bilərik. Bu halda sonuncunu qəbul edir. Yəni, birinci ona green verir, sonra red verir. Sonuncu qalır yaddaşda. Sonra, ikinci bir nüans ola bilər. Bu halda bəzən olur, başımıza gəlir, kod yazırlar. Misal üçün, style verdiydi və sonra nəsə başqa atributlar verdi və s. Axırda gəldi bir dənə də, misal, başqa bir style vermək istəyirəm buna. Color vermək istəyirəm, blue tutaq ki. Bu zaman yenə də gəlir. Bu, axırıncını götürmür, birincini götürür, amma axırıncını vabşi götürmür. Yəni, biz color blue verdi, götürmədi. Gördüyünüz kimi, bir dənə birincini yadda saxlayır, birincini götürür. Bildiniz necə? Deməli, əgər bir style atributu açmışıq, həmin atributun içində eyni xassəni iki dəfə yazmışıqsa, o zaman axırıncını götürəcək, bunu yadda saxlayın. Yox, əgər iki dəfə style atributu fərqli-fərqli açmışıqsa, bir təqdə, bax bu şəkildə. Bir style atributu budur, bir atribut budur. Bu zaman birinci style-ı qəbul edir, növbəti səfər nə qədər style yazsaq, onları silir. Qəbul edəmdir. Oraya yazdırılan bunu götürməliyik biz, salmalıyıq bunun içinə və bunu silməliyik. Onda işləyəcək. Bulur oldu. Bu qaydada. Sonra, CSS-dən bir dənə təzə xassə keçmək istəyirəm. Position çox maraqlıdır. Deməli, yəqin ki, çoxsunuz görmüşsünüz. Bəlkə də araşdıranlar olursa, bu haqda məlumat da toplayıb dəcək. Ola bilər ki, misal üçün, ola bilər, yox, xeyli istifadə olunur bu. Deməli, məsələn, iki dənə şəkildə, o şey iki dənə şəkli üst-üstə yapışdırmaq istəyirik. Və ya iki dənə blok, div blokdur, iki dənə div blokdur üst-üstə salmaq istəyirik. Bu hallarda bizə position, CSS-də position köməyimizə çatır. Bir dənə div yaradar və ya, misal üçün, tutaq ki, bu bir dənə blokumuz var bizim. Blok yaradar, style, viz olsun. 200 piksel, height 200 piksel, background red. Height 200 piksel. Hə, tutaq ki, bu div blok var. Gördüyünüz kimi, bu sol yuxarı küncdən başlayır. Mən istəyirəm ki, bu məsəl üçün bir qədər ortadan başlasın. Düzdür, margindən bunu eləyə bilərəm, dolayı onunla. Amma bunun, belə deyək, qanuni bir yolu da var. Onun üçün bizə position köməkə çatır. Position, bunun deməli, üç növünü öyrənəcək. Birinci növü, absolute. İndi bunu keçək. Absolute. Position, absolute neynir? Belə deyək, bu div blok ki var. Bu div bloku görür, sürüşkən eləyir. Artıq biz buna position-ı absolut verdiksə və salam, bu blok sürüşkəndir, biz onu istədiyimiz pəncərədə, belə deyək, ekranda istədiyimiz sayhəyə sürüşdürə bilərik bu div bloku.
Misal üçün, sürüşdürmək üçün tutaq ki, bizə lazımdır, koordinatları var da, ekranda hər bir nöqtənin özünün koordinatı var. Misal üçün, bu salam sözünün axırının x-i, məsələn, 50 pikseldir, y-i 5 pikseldir. Hər yerin özünün koordinatı var, nöqtələrə, hər nöqtənin özünün koordinatı var. Biz bunu sürüşdürmək üçün bu div blokun başlanğıc koordinatını göstərməliyik. Onun üçün də, məsələn, position absolute verdikdən sonra top, biz ona yuxarıdan y-in koordinatını veririk, yuxarıdan neçə piksel? Yuxarıdan məsələn 100 piksel. Absolute. Yuxarıdan 100 piksel. Sonra var left, top, left, right, bottom hamısı var. Left veririk 200 piksel. Yəni biz buna x-inə 200 verdik, y-inə 100 verdik, yəni bir koordinat verdik. Səhifədə istədiyimiz yerə oynada bilərik bunu, bloku. Düzdür, margindən bunu dolayı yoluna eləyirik, amma margindən məsələn nə aşağı çəkə bilməsin, aşağı sağa çəkə bilməsin. Məsələn, mən istəyirəmsə bu div blok gedib aşağıda dursun, topun əvəzinə bottom verə bilərəm. Bottom 100 piksel, aşağıdan 100 piksel qalxızdı onun yuxarı. Və ya lap aşağı yapışdırmaq istəyirəmsə, bottom 0 piksel, getdi yapışdı aşağı. Və ya sağda yapışdırmaq istəyirəmsə, right 0 piksel, gelib yapışadı sağa. Yəni, istədiyim şəkildə sürüşdürə bilirəm bu divi, ekran üzrə istədiyim yerə sürüşdürə bilirəm. Bu position absolute uydu. Bunu məlum, ümumiyyətlə marginə eləmək o qədər çəkmək olmur, ona görə belə yolunu eləyir, yoxsa necə? Yox, indi mən keçəcəm, məsələn, o yerindən asılı olaraq hər yerdə margin verə bilməzsən o şəkildə. Margindən onu da bura çəkə bilməzsən, o öz yerində. Sağ aşağı küncdən margindən çəkə bilməzsən. Yəni, hər ekranın uzunluğu fərqlidir, sən marginə qədər verəsən ki, onu sağ aşağı küncə dartılmazsan. Amma belə, məsələn, yuxarıdan əgər koordinat vermək istəyirsənsə, 100-ün 100-ə, margindən eləyə bilərsən. Amma yerindən asılı olaraq elə yerlər var ki, orada margin vermək düzdür. İndi, misal üçün, absolute bir dənə başqa üsulunu öyrədim. Ümumiyyətlə, marginin maksimum, minimum ala biləcəyi dəyər var. Yox, margin nə qədər verirsən, verir, uzağa ekrandan çıxacaq, keçəcək və yana scroll yaranacaq. Belə şeyləri yoxlayın da, arada, bax, qəşəng suallar verirsən, Ceyhun. Arada proses-cəsə aç, özün üçün suallar ver, belə bir şey olsa nə olar? Yaz, ora yoxla. Margin çox verəsən, scroll yaranacaq, səhifədən oyanacaq. Hə, deməli, viz verirəm, misal üçün, 400 piksel, height da verirəm, 400 piksel. Border verək, 1 piksel, solid red, misal üçün. İndi bizə tutaq ki, lazımdır bu salamı bu divin içərisində tərpədək, yerini dəyişək, misal üçün istədiyimiz yerə sürüşdürək. Bunu eləmək üçün isə biz götürməliyik, burada div yaratdı, salamı salırıq bu divin içində. Deməli, və bu divə position absolute veririk. Span verə bilərdi ona. Nə? Span idi səhvələn, onunsa tek var idi. Span da verə bilərik, bəli, fərqi yoxdur. Position absolute veririk. İ, məsələn, qoyuruq top 100 piksel, left 150 piksel tutaq ki. Gördüyümüz kimi istədiyimiz yerə sürüşdürə bilərik. İndi bax, burada bir dənə ID-nin içində oynayacaq, bəyə o sözanda. Yox, bax, elə onu deyirəm. İndi burada bir dənə nüans var. Biz position absolute verdikdə, bu positionın bir dənə də tipi var, position relative. Default olaraq body position relativdir. Yəni, necə ki, body-nin default olaraq margin 5 pikseli var idi, eyni qaydada body-də default olaraq position relative var. Tərpənməyəndir, da onda? Hə, aysa, relativ o deməkdir ki, bunun sahəsi budur, bu sahəni əhatə edir, bunu bu sahədən tərpədə bilməzsən, qaldı burada, vəsə. Və onun içində artıq position relativin içində biz absolute-u tərpədirik. Necə ki, mən, bax, burada position absolute qoymuşam, salam yazmışam. Bunu mən artıra-artıra bu ekranın içində sürüşür. Məsələn, right 0 verəndə sağa yapışır, bottom 0 verəndə aşağı yapışır.
yəni ekrandan qırağı çıxmır. Görürsüz, yalnız bodinin içində hərəkət edir. Çünki bodidə position relative var. Mən əgər bu divə position relative versəm, o zaman bu absolutum yalnız bu divin içində sürüşəcək. Baxın, buna verirəm position relative. İndi top left fərq eləmir, çünki body ilə bu divin topu left-i eynidir. Amma mən right versəm bura və ya bottom versəm, artıq bu gedib body-nin bottomuna yapışmır. Gördünüz, bottom 0 verim, gedib bu divin bottomuna yapışır. Çünki artıq elə bir absolut gedir ən yaxında olan, bundan yuxarıda ən yaxında olan relativi axtarır, onun içində oynamağa başlayır. Belə deyək. Yəni bizim span tagimizdir bu. Span tagimizə absolut verdik. Və bunu başlayırıq səhifədə sürüşdürməyə. Bunu hansı çərçivədə sürüşdürəcəksə onu bəlli eləmək üçün bu position absolut olduğu üçün bir-bir yuxarı qalxır. Mərtəbə-mərtəbə başlayır yuxarı teqlərə qalxmağa. Ən yaxında position relative hansıdırsa, onun çərçivəsini götürür, o çərçivə içərisində başlayır oynamağa. Bax, bu span, bu spana ən yaxın position relative olan blok budur, divdir. Ən yaxın budur. Əgər biz bundan position relative-i götürsək, gəldi bura, bu position relative-dir. Qalxır bir dənə də yuxarı body-ə. Body position relative-dir, başlayacaq onun içində oynamaq. Baxın, yapışdı aşağı. Bu qaydada. Yəni, absolut hökmən nəsə bir dənə relative-in içində oynamalıdır. Yəni, boş-boşuna ona sən bottom verdin, o havada qalası deyil. Hansısa biri onun çərçivəsi olmalıdır, o çərçivənin içində hərəkət eləməlidir, sürüşməlidir, belə deyək. O çərçivəni də müəyyənləşdirən position relative-dir. Məsələn, bu divdən də yuxarıda bir dənə position relative ola bilər, tutaq ki. Sadəcə olaraq göstərmək üçün edirəm. Spana ən yaxını hansıdır? Budur da, düzdür. Bu, birinci, deməli, spana birinci mərtəbəsi budur, ikinci mərtəbəsi budur, üçüncü mərtəbəsi budur. Ən yaxın hansıdırsa, belə bir pləkənləri bir-bir qalxır, yoxlayır. Relativdir yoxsa yox. Relativdir yoxsa bir dənə də qalxır. Relativdir yoxsa yox. Ta bu diyə qədər qalxır. Bura gəlir, bu relativdirsə, bunun içində oynayacaq. Yox, əgər bu relativdir öyləsə, o zaman bir pillə yuxarı qalxacaq, baxır buna. Bu relativdirsə, bunun içində oynayacaq. Yox, əgər bu da relativdir öyləsə, bir pillə də qalxacaq yuxarı, püsə, divlər qutardı, gəldi body. Body default üzrə relativdir. Götürəcək body-nin içində başlayacaq hərəkət eləməyə. Bu şəkildə. Bir şey soruşum. Body dediyi relativdir də. Tutar ki, elə bir bu səhifə yaratmış gördüyü sağda scroll var, sağa təşkil başarı təşkilində salın ta səhifənin axırından şeydir, yoxsa bizim ekranın aşağısından şeydir. Əgər burada deyirsən, elə bir div varsa, məsələn 4000 piksel, 4000-5000 piksel misal üçün düzdür, özü çox böyükdür. Görsən, scroll eləyirik, gedir ta sağa qədər. Buna biz əgər right 0 versə, buna birinci position relative verək, düzdüm, onun içində span position absolutdur. Biz əgər buna right 150 piksel versək, o zaman bu görsən səhifədə deyil. Body uyğun deyil, divi uyğun deyil. Divin ən sağına keçirik, çox. Divin sağından 150 piksel götürür. Yəni, ona ən yaxın çərçivə hansıdırsa, ən yaxın relativ hansıdırsa, onu götürür, onun içində oynamağa başlayır. Bu, deməli, mən bir dənə qeydləri təzdən yazaq, göndərərik. Absolut keçdi, birinci relativ gəlir. Relativ, absolut, bir də var fixed. Deməli, fixed nədir? Fixed isə relativ zat tanımır. Biz əgər istənilən bir elementə position fixed veririksə, harda olmağından, nəyin içində position absolute, position relative harda olmağından asılı olmayaraq body uyğun hərəkət edir.
Yəni onun relativi bodidir. Ekrandır. Ekrana uyğun hərəkət eləyir. İstənilən bir yerdən. Məsələn, bunu əgər biz eləşdirək position fixed və bunu biz sürüşdürürük, yalnız ekrana uyğun sürüşdürəcəyik. Artıq bu fixed-ə dəxlisi yoxdur. Relativ var, ən yaxında relativ var, nə var, ona fərqi yoxdur. O öz hərəkətini ekrana görə götürür. Right 0 versəm, bottom 0 versəm, o gedib baxmayaraq ki, bu 5000 pikseldir. Fixed götürür, ekrana uyğun hərəkət eləyir. Ekranın sağ aşağı küncünə yapışdırır. Bu qaydada. Kimdəsə sual var? Hə, var, eminim. Bilirdin sən bunu, Ceyhun, yəqin ki. Təmiz açıqlaması ilə bilmirdim, amma bir balaca anlayışım var idi. Bir şey deyim, o açıqlamalarda CSS-də o yazılan komandalar deyirlər də, qarşısından açıqlamaların da yaxşılıq əlindir. CSS üstündən bir neçə gün zat keçəndən sonra bakanlardan hatırlar onu. Həm də bir şey daha... Planlaşdırmışdım, onu Word-ə yazım, nəsə. Belə onu da yazmalıdır, elə ingilis şeriflərini yazsınız, kifayət eləyək. Qarşına PHP-dəki kommentariya kimi yaratsıq, elə məsələyə. Bu qədər əziyyətə ehtiyac yoxdur. Bir də söz deyim. Bu, məsələn, bayaqları paint-də şəkil qurduğunuz şey, məsələsin, template kimi də onu yığmağa, HTML-lərə yığmağa. Məsələn, istənilən bir cədvəl, belə deyim də, xanaları, bayaq ki, o mavi, qara, sarı və s. və elə s. Onların hamısını istənilən halda klasla da, ID ilə də yığmaq olar. Yəni, ən məntiqlisin hansı yerdə necə bilmək olar ki, burada ID ilə yoxsa daha, belə deyim də, sərfəlidir, belə deyim, əlverişlidir və yaxud da ki, klasla yoxsa. Və ümumiyyətlə, fərqi yoxdur. Ya harada gəldi, necə gəldi, yığmaq olar. Yəni, o çox xüsusi bir məntiq qaydası var, yoxsa yox? Var, var. Deməli, əgər biz hər hansısa bir tutaq ki, səhifəyə blok əlavə edirik və bilirik ki, bu blok bir dənədir. Bu blokun təkrarlanması mümkün deyil, bir dənədir bu blok. Məsələn, header. Biz bilirik, bu header bir dənədir. Və onun içində çoxlu elementlər olacaq, biz onlardan istifadə edəcəyik sonra. O zaman biz header-ə ID versək, daha məsələyə uyğundur. Çünki mən bir ikinci dərsdə də qeyd elədim ki, ID sırf olaraq gedir, domda oturur və sabahlarım, həm CSS, həm JavaScript biz ID-yə müraciət eləyəndə daha sürətli işdir. Çünki artıq ID elə bir sıra nömrəsi kimidir də, biz elementi ID-si ilə çağıranda avtomatik gedir o elementi götürür, sənə verir. Amma biz elementi klasla çağıranda o bir-bir bütün elementləri gəzir, klas axtarır. Birinci elementə baxır, səndə bu klas var, hə, yoxdur, getdin. İkinciyə baxır, səndə bu klas var, yoxdur, getdin. Amma ID elə deyil. ID deyən ki, konkret gedir o elementi tapır, verir sənə. Yəni, ID qat-qat sürətli işdir klasdan. Amma bir şərt nə ki, biz əmin olmalıyıq ki, bu blok ki əlavə edirik element. Bu element təkrarlanmır, bir dənədir. Ona ID verə bilərik. ID veririk ki, daha sürətli olsun. Amma bir şərt nə ki, səhifəni, belə deyək, ID-lərlə doldurmağın mənası yoxdur. Yəni, o doma yüklənir və daha çox, belə deyək, yer tutacaq. Lazım deyil. ID-lər az olmalıdır, lazımlı yerlərə qoymaq lazımdır ID-ləri, çox istifadə olunan yerlərə. Məsələn, mən header-ı heç yerdə, nə CSS-də, nə JavaScript-də demək olar, heç yerdə istifadə eləməyəcəm. Məsələn, ona boş yerə ID qoymağın ehtiyacı yoxdur. Çünki ona ID qoyursan, o gedir orada, ID üzərində əməliyyatlar aparır, onu belə deyək, doma yükləyir, onun üçün müəyyən funksiyalar qoyur ki, o hazır vəziyyətdə səni gözləsin ki, onu çağırasan sürətli işləmək üçün. Bir nəsə nəyəni ağırlaşdırır da onu? Hə, ağırlaşdırır, amma belə deyək, yaddaşı artırır, amma sən ID-yə müraciət eləyəndə sürətli işləyəcək. Yəni, sən özün fikirləşməlisən, tutaq ki, bu elementdir, mən bu elementi heç vaxt çağırmayacam. JavaScript-də mən bunu çağırmayacam, buna ID verməyin mənası yoxdur. Yox, əgər bu elementi mən JavaScript-də ən azı 5 dəfə çağıracam, bu ID-yə mən CSS verməliyəmsə və bu element təkrarlanmayacaq bir dənədirsə, o zaman buna ID ver, ən yaxşı olan ID-dir. Çünki ID sürətli olacaq və sən 5 dəfə eyni əməliyyatı görəndə nə qədər sürətli qabağa düşərsən. Düz deyə o sürət milli saniyələrdir, biz onu görmürük, amma yəni belə eləməyin daha düzgündür. Lap dəqiqin desə belədir, və fərz eləyək ki, bir dənə blokumuz var. Minimum bir blokdur və
və həmin blokun içində məsələn 2 dənə panel var, sol və sağ panel. Buna aydın məsələdir ki, birinci böyük bloka ID ilə yığılır. Sol və sağ bloku da tutalım ki, klasla yığa bilərik. Yəni sol klas sol, klas sağ. Ki sağ klasın da içində tutaq ki, 2 dənə və yaxud da ki 3 dənə fərqli klas fərqli bloklar var. Yəni mən demək istəyirəm ki, birinci bloku ümumi bloka ID ilə yığdım. Sol və sağları klasla yığa bilərik və sağın içində 2 dənə əgər blok varsa, onları da klasla yığa bilərik. Bu formada yığsa daha yaxşı olar, yoxsa birinci ID-ni birinci ümumi bloka ID ilə yığdı. Solu klasla yığdı. Sağda axı sağ blokun içində 2 dənə də ID-ni bloklar var. Sağ bloku ID ilə yığıb içindəki 2 dənə bloku klasla yığar, yoxsa elə sağ bloku klasla yığar, içindəkiləri də klasla yığar. Yəni bu formada eləncəli hallar çox olur. Belə məntiqlə eyni yerə gedib çıxır. Çünki 2 dənə position ver, məsələn margin ver, padding ver, nə bilim background ver əmələ gətirir. Çünki ikisi də JSS-dir. ID də klasdır. Amma hansı daha məsləhətlidir də onu bilmək istəyirəm. Heç o yığdı, nə bilim ID oturdu, orada bizi gözləyir. Bunlardan savayı ümumi olaraq JSS ilə yanaşdıq məsələyə, HTML ilə yanaşdıq məsələyə. Hə. Bax, biz əgər JSS ilə yanaşırıqsa, JSS-də elə böyük fərqi yoxdur. Məsələn, sol panel ki deyirsə, sən ora tutaq ki, sol panel yazdın ID. Sol panel. Sonra buna klas verəsən, sən, misal üçün, bunun başqa klasları da var. Məsələn, border tutaq ki, ya red, məsələn, nəsə klasları var. Yəni, həm ID verdin, sonra klaslar verdin. Yəni, eyni elementi 3 dənə ID verə bilməzsən. Ondan sonra, əgər sən bunu vabşı bir də, bir əsasda nüans, bunu vabşı JavaScript-də istifadə eləməyəsənsə sol panel, onda buna heç ID verməyə mənası yoxdur. Elə bunu da götür, klasa sal. Yəni, ID əsasən CSS-də demək olar o qədər rol oynamır. Düzdür, sürət yenə deyirəm, fərqi var, milli saniyələr fərq eləyəcək. Amma belə kod daha səliqəli olacaq, hamısı yığdın klasın içinə. Yəni, bir var burada həm ID var, həm klas var bir elementdə. Bir də var, hamısını yığdın, səliqəli klasın içində qaldı. Onsuz da bunu mən JavaScript-də istifadə eləməyəcəm. Amma bir də var, sənin bir dənə elementin var, hansı ki, sən belə deyək, JavaScript-də hər dəfə, 5 dəfə, 10 dəfə buna müraciət eləyəsən və 100% bu element təkrarlanmır da. Ona görə götür, ona ID verməyin daha məqsəd uyğundur. ID ver ki, sabah JavaScript-də onu hər dəfə çağıranda milli saniyə qabağa düşürsən, 10 dəfə çağırsan, bir xeyli qabağa düşürsən bir sürətdə və beləncə qaydada bir 10 dənə element olsa 100 dəfə qabağa düşürsən misal üçün. Yəni, əgər... Gələcək JavaScript-lə bağlı heç bir planınız yoxsa ilə hamısını klasla da işləmək olardı. Klasla, məsələn, bu gördüyün belə kod daha sərgəli göründü. Daha yığcam oldu. Yoxsa bura həm ID ver, həm klas versən, vabşı o ID-dən istifadə eləməyəsən, son mənası nədir? Klasa sal geçsin. Səliqəli olur. Ya o JavaScript-də o hissələrə daha ətraflı keçəcəyik. Belə, deməli, keçdi, position fixed keçdi, relative keçdi, absolute keçdi. İndi bir şey də misal üçün deyək, position haqqında style. Pixel. Order, bir pixel, solid, red. Bunun içində salam sözünü yazdıq. Deməli, position absolute. Bottom 100 pixel. Məsələn, left olsun 100 pixel. Top olsun 50 pixel tutaq ki. Bu şəkildə düşdü. Sonra ikinci absolutu da verə bilərik. Left 100 pixel. Gəl bunu right eləyək. Bir şey. Bax, gördünüz, bu iki dənə fərqli-fərqli spandır. İkisi də salam sözüdür. Və ikisinin də right-ı topu 100 pixel, 50 pixeldir. Eynidir. Və bu iki dənə söz üst-üstə düşdü. Əslində, burada hal-hazırda görürsünüz, select eləyəndə bunu görmək olur. Əslində, üst-üstə iki dənə söz var. Biraz bunu dəyişsəm, məsələn, 55 piksel eləsəm, gördünüz, 2 dənə söz var əslində. Məsələn, 60 eləsəm, 3 dənə olacaq bu şəkildə. Nə qədər artırsam, artacaq. İndi
bu olsun 100 piksel məsələn bir qədər aşağı düşsün və birini də bura əlavə edirəm. Eyni bu qaydada, lakin bunun position-ını 1, 2, 3, lakin bunun position-ını fixed verirəm. Sadəcə olaraq görmək üçün. Gördünüz, 1, 2 absolute uydu divin içində qaldı. Fixed eləmişəm, bu fixed elə bir ayrı dünyada çıxır. Fikir vermir, bu div var, nə var, yekəxanadır, bunun vecinə də öyrə olun, nəyin içindədir. Çıxır, promo gedir, body-yə görə hərəkət edir, ekrana görə. Getdi, right-ı ekrandan götürdü, 100 piksel sağdan 100 piksel məsafə, bu şəkildə. Deməli, bu position-da yəqin ki, başa düşdü, buna ait tapşırıqlar olacaq. İndi bir şey, tələbə yazmışdı Skype-da. Deməli, deyirdi ki, vertical align haqqında da biraz danışın, vertical align middle vermək istəyir. Yəni, tutaq ki, bizdə div blok var. Və bizə lazımdır ki, bu div blokun içindəki bu salam sözü, belə deyək, bu vertikal gedir də, hə, vertikal şəkildə ortada dayansın, bu şəkildə ortada qalsın. Bunu necə eləmiyorlar HTML-da? Deməli, HTML-da belə deyim, ən baş ağrıcı yerlərdən biridir, CSS-də ən baş ağrıcı yerlərdən biridir teksti vertikal şəkildə ortada saxlama. Təzə üsullar var, amma köhnə üsullarla biraz baş ağrıcıdır. Bunu vertical align, biz CSS-də xassə keçmişdik, vertical align. Bu xassə yalnız və yalnız table üçün işləyir. Yəni, misal üçün, biz table qururuq, cədvəlin sütununa biz vertical align verə bilərik. Yəni, cədvəlin tutaq ki, bir dənə sütunu var, hündürlüyü 50 pikseldir. Biz həmin cədvəlin sütununa vertical align versək, o zaman həmin sütuna yazılan tekst ortada dayanacaq. Yalnız cədvələ aiddir vertikal align. Məsələn, table əlavə edək dənə. Table, tez olsun deyək, xed əlavə edəmirəm. Body, tr, td. Misal üçün, default olaraq elə gedir, ortada dayanır. Burada vertical align xassəsi var. Top versək, yuxarıda dayanacaq. Middle versək, ortada dayanır. Bottom versək, aşağıda dayanacaq. Yəni, vertical align yalnız və yalnız cədvələ aiddir. Biz vertical align-ın 3 növü var. Top, middle, bottom. Top yuxarıda saxlayır onu sözü. Middle ortada saxlayır, bottom aşağıda saxlayır. Lakin biz həmişə səhifə yığanda table-dan istifadə eləmirik. Bunu da qeyd edək bura. Bunu mən yazacam səhifəli, göndərəcəm axırda qrupa. Deməli, vertical, align, top, middle, bottom. Lakin biz səhifə yığanda demək olar ki, table-dan çox az istifadə edirik. Yəni, biz məsələn, əsasən divlərdən istifadə edirik. Tutaq ki, bizim divimiz var, belə. Eyni qaydada style with 200 piksel, height 200 piksel, border verə, məsələn, 1 piksel, solid red. Və bunun içində salam sözü olur. Bizə lazımdır ki, bu salam sözü ortada dursun. Bunu eləmək üçün bəzi yollar var, divdə eləmək üçün bəzi metodlar var. Birinci metod odur ki, biz bu divə table xassəsini mənimsətməliyik. Yəni, necə ki, biz dedik, body-nin özünə məxsus xassələri var, sonra ATG-nin özünə məxsus xassələri var. Misal üçün, ATG-i default üzrə göy rəngdədir. Eyni cəhətdən, table-da əslində HTML tag-dir, sadəcə olaraq onun özünə məxsus CSS xassələri var. Yəni, biz divlərdən istifadə edə bilərək, istifadə edərək, belə deyək, table-ı table şəklində sala bilərik divləri. Bunun üçün, məsələn, display biz keçmişdik. Display table. Bu bizim obşi divimizə display table veririk və bu div artıq özünü cədvəl kimi aparmağa başlayacaq. Və biz hər sətrə style bərabərdir, display table
Sel, bu şəkildə. Bunu verməklə biz table-ımızı yaradırıq və bunu da sütun edirik. Yəni, bu div oldu bizim table, bu div oldu bizim sütun və artıq bura vertical align verə bilərik. Align middle. Gördüyünüz kimi düşdü. Lakin bu olmazsa, yəni biz bu divə özünü table kimi yəni table kimi göstərməsək bu div, o zaman vertical align işləməyəcək. Yəni vertical align yalnız və yalnız cədvəl üçündür. Cədvəl üçün işləyir. Bunu da yadda saxladıq. Display biz keçmişdik inline block display kifayət qədər başqa xassələri var. Block var, inline block var, inline var. Maraqlıdırsa əgər internetdə axtarın, Google-da axtararsınız, digər xassələrinə də baxarsınız. Sözünü kəsirəm. Bəli. Bu table serib biraz əvvəl elə Cavitdən soruşmuşdum, dərs başlamamışdan. Zax üçün çox sağ ol. Yəni bu elə şahmatda istifadə edəcək məqsədə. Yox, bundan ümumiyyətlə istifadə eləmək məsləhət görmürəm. Bundan istifadə eləməkdənsə elə götürüb cədvəl yıx. Ya ehtiyac yoxdur. Şahmat yığmaq üçün ən yaxşı yol elə flat left-dən istifadə eləməkdir. Flat left ya da ki, onu da eləmək istəmirsənsə display inline block edə bilərsən. Yəni table cell qurmaqdansa elə hazır götür cədvəl yıx da. Yəni div qururam, divi mən table oxşadıram, hazır elə table var da. Mən niyə div qurmaq? Yəni məsələ yoxdur burada. Hə? Yəni mən niyə indi bir dənə dərs qurtaran kimi bir yəni, iş qalıb açığı mən şahmat taxtasını hazırlamışam. Bir dənə orada fiqurları qoymaq istəyirdim. Yəni fiqurları yığım, mən ümumi HTML kodu sən atarsan, özün də baxarsan. Atarsan. Yəni mənim deməyim odur ki, yəni səndə hazır table var. O table istifadə eləmək istəmirsən, divi götürüb table oxşadırsan. Yəni ondan sonra hazır götür elə table istifadə elədi, onu demək istəyirəm. Amma belə istifadə eləyə bilərsən, problem deyil. Sadəcə olaraq ən müasir üçün flatdır, flat left. Deməli, yəni gördüyünüz kimi boş div və vertical align middle vermək olmadı, işləmir. Bu bir metodu. Birinci metod cədvələ vertical align middle verdi. İkinci metod biz divin özünü cədvəl kimi apardı. Belə deyək, cədvələ oxşatdığı divi və ona vertical align middle verdi. Yəni ikisi də nəticədə gəlir ki, biz cədvəl yaratdı, ona vertical align verdi sütuna. Üçüncü metod var. Misal üçün, bir axı keçdiyimiz positionlar vasitəsindən eləmək mümkündür. Buna border veririk və position... Ya, gəl bir dənə başqa metod görsədim, daha rahat metod. Deməli, salam. Vertical align lazımdır. Line height var. CSS-də belə bir xassə var. Biz buna, məsələn, 100 piksel versək, elə bir sətrin, biz istifadə elədiyimiz, məsələn, bu yazı yazılan, salam sözü yazılan sətrin height-ini, qalınlığını müəyyənləşdirir. Məsələn, 100 piksel verdim, bunun hal-hazırda qalınlığı 100 pikseldir. Təxmini bu şəkildədir, misal üçün. Bunun qalınlığı hal-hazırda bu şəkildədir. 100 piksel. Belə bir şey. İyi, bir dəqiqə bu. Hə, biz əgər artıq bunun qalınlığı 100 piksel oldu, biz buna 200 piksel versək qalınlığına, bu keçib automatik ortada duracaq. Bu da bir variantdır, ortaya çəkməyən bir variantı line height. Bunu da yadda saxlayan CSS xassədə istifadə olunur. Bu da xeyli istifadə olunur. Yəni, biz əgər divin height-i 200 piksel idi, buna da 200 piksel verdi, line height 200 piksel verdi, o automatik götürdü. Sözü ortada, middle-da yazdırdı, belə deyək. Dördüncü variantımız indi keçdiyimiz positionlar vasitəsindəndir. Buna position relative verək. Relative və ortadakı position absolute. Top verək, 50 piksel görək, düz yazdıq kodları. Hə, düz yazdıq. Deməli, bu da biraz qəribə metoddur. Top 0, bütün nə qədər 4 istiqamət var, hamısını 0 eləyirsən. İndi bir dəqiqə izah edəcəm. 0, right 0, bottom 0, hamısını 0-layıram və margin auto verirəm. Bu ilə də yanaşı,
mən bu konkret bunun nüanslar həmişə belədir. Konkret mən bu salam sözünün uzunluğunu verməliyəm. Uzunluq məsələn 30 pikseldir, height-ı 10 pikseldir. Yəni konkret göstərməliyəm ki, bunun uzunluğu nə qədərdir ortaya çəkmək üçün. Bu zaman gəlir həm solu, sağı hər tərəfli ortada dayanır. Lakin biraz ortada döyür, çünki mən bunun uzunluğunu artıq verdim 30 pikseldir öləsində. Ya da az verdim 50 piksel. Yəni bu şəkildə, bu belə deyək, əgər bura məsələn bu salam sözü bizə bazadan gəlirsə, salam necəsən olanda söz böyüyür və ortada çıxmıyor, görürsünüz bu şəkildə. Yəni düzgün metod deyil, amma bu metodda işləyir, yəni istifadə eləmək olar. Əgər biz konkret burada yazılan sözün uzunluğunu konkret biliriksə, misal üçün burada hər hansısa bir blok varsa, bunu da göstərdim. Yəni bəlkə də blok varsa orada ən yaxşı, ən düzgün istifadə olunacaq metod bəlkə də budur. Yəni bizim blokumuz var, biz 50 pikseldir, height 50 pikseldir, border 1 piksel, solid blue-dursa əgər, onları sıfırlamasaydı, marginal da versiydi, birbaşa eləməyəcəkdi onu. Margin auto. Yəni o position aptalı top super height width verməsiydi, margin auto yazsaydı, birbaşa verməyəcəkdi center. Verməli deyil, yox, indi yoxlayarıq. Yoxlayarıq indi. 50 piksel deməli, buna da 50 verirəm, height-ını da 50 verirəm. Bu zaman baxın, bu bloku ortada yazdırıcə. Yəni, əgər bizdə belə bir blok varsa, bunu ortada yazdırmaq istəyiriksə və bu blokun konkret uzunluğu eni bilinirsə, o zaman bəlkə də elə ən yaxşı metod budur. Position relative ver, position absolute ver. Bunu da yoxlayaq, mən bilən işləməyəcəm. İşləmir. Çünki bu nə eləyir? Ceyhun. Mən buna top verirəm, left verirəm, bir təsəvvür elə hər tərəfdən bunu da artıram mən. Həm topdan da artıram, sıfır eləyirəm. Padding sıfır verir, margin altı verir, gör eləyəcəyirəm. Padding, yox, aidiyyatı yoxdur, bu tamam başqa şeylərdir. Mən buna bottom sıfır verirəm, bunu aşağıdan da artır özünə. Top sıfır verirəm, yuxarıdan özünə də artır. Left sıfır verirəm, sola da artır. Right sıfır verirəm, sağa da artır. Və nəticədə margin auto verəndə onun avtomatik elə bil ortaya gəlib çıxır. Hər tərəfdən elə bil bərabər də artırsan bunu, avtomatik gəlir ortaya çıxır. Padding sıfır da onu eləyir, elə yuxarı, aşağı, sağ, sola hamısından da artırdım. Yox, padding sıfır sadəcə o məsafəni götürür axı. Aidiyyatı yoxdur. Padding sadəcə olaraq içəridən məsafəni tənzimləyir. Bu bir metod. Yəni bizdə yenə deyirəm, əgər hazır blok bu şəkildə blokdursa və bu blokun uzunluğu eni hazır biliriksə nə qədərdir? Məsələn, indiki misalda konkret bilirik ki, 50 pikselin 50 piksel kvadratdır. Bu zaman bu metoddan istifadə edə bilərik. Elə fikrimcə də ən yaxşı metod budur. Deyək, üzr istəyirəm. Orada which and height o sözün ölçüləri də elədir. Nədir? Which and height yuxarıdakı var. Bayaqları 50 piksel, 50 piksel verdi. Bəli. O sözün ölçüləri də yəqin ki. Hə, onun içindəki blokun ölçüsündə elə bir. Bu blok yəni, o ölçü bilməsi yenə də center verəcək ona, middle eləyəcək ona. Yox, ölçünü məsələn 150 piksel versəm, elə biraz qırağı çıxarılacaq onu. Yox, ümumiyyətlə verməsi deyirəm. Ümumiyyətlə verməsən, işləməyəcək baxışım. Konkret ölçünü 100% kimi götürür elə bir aləmi qatır. Konkret ölçü versən, onda düz ortaya çəkəcək onu. Digər metod isə təzə çıxıbdır bu metod, CSS-in. Deməli, bunu silək, bunu götürək, bizə lazım deyil, bu qalsın, position relativi də götürək, bura salam yazırıq, bu salamı biz çəkmək istəyirik oraya. Deməli, təzə bir metod var, display flex. Display flex və yox, bunu mən bura verməliyəm. Display flex və items align olmalı, səhv edəməmsə, center.
Bəlkə də tərsinə align etmiş. Display flex. Ha, yuxarıdakına verirəm, yuxarı elementə. O zaman heç buna ehtiyac da yoxdur. Ha, heç ona ehtiyac da yoxdur. Deməli, bu şəkildə bu nədir? Display flex verir biz buna. Yəni, necə ki display var idi, blok, display blok, onu div, divin standartı display blokdur. Sonra biz keçdik display inline blok. Inline blok onu götürür, belə deyək, konkret sözün uzunluğu nə qədərdirsə divi o uzunluğa salır və yeni sətir buraxmır. Sonra biz keçdik display table keçdik. Yəni, divin formalarını dəyişirik də. Display table götürür, divi cədvəl eləyir. Sonra display table cell keçdi. Display table cell götürür, divi sütun eləyir. Sonra display table row var. Row olmalıdır. Divi götürür, sətir eləyir, tr eləyir. Bizim table-də olan tr-i. Bir də var display flex. Display flex eləyəndə, məsələn, ona align items verə bilər. Align items burada flex start ola bilər. Flex start topdur, elə bil təsəvvür edin. Flex end var bottomda. Bir də var center. Center isə ortadır. Bu şəkildə. Bu, səhv eləmirəmsə, bəzi browserlar bunu dəstəkləmir. Daha doğrusu, bu başqa browserlarda bunun yazılmasının özünün metodları var. Baxaq internetdə. Səhsiz. Məsələn, Safari-də zadda fərqli cür yazılır, mən bilən. WebKit browserlarda bu şəkildə yazılır. Yəni, bunun hər ikisini qoyursunuz CSS-də. Display WebKit Flex və Display Flex. Browser-a uyğun olaraq o özü, məsələn, Safari-dirsə bunu götürəcək, bunu götürməyəcək. Bu şəkildə. Sonra WebKit Align Items, Safari-dirsə bunu götürəcək, Align Items-i götürməyəcək. Və ya necə mən deyindir, Firefox-dur və ya Chrome-dur. WebKit Align Items-i götürməyəcək. Align items-i götürəcək. Yəni, bunun hər ikisini yazırlar, hər iki variantı yazırlar. Browser özü birini götürür, birini götürmür. Hansını dəstəkləyirsə, onu götürür. Bu şəkildə 4-5 metod dedik, ortaya çəkmək üçün. İndi keçək, vaxt itirmədən keçək. Bunu da yadda saxlayaq bir dənə. Vaxt itirmədən keçək PHP-yə. That important var idi, onu da soruşmuşdular, onu da deyərsən. Deməli, CSS-də bir də important var. Important sadəcə olaraq vacibliyi göstərir. Yəni, əgər sən tutaq ki, bu div elementidir. Bu div elementinə, məsələn, color red vermişsən və ya belə deyək, class vermişsən, red, bu, iki dənə klassın var sənin. Və bu red klassı özündə color red saxlayır, blue klassı özündə color blue saxlayır. Əgər bu şəkildədirsə, yəni əgər bu şəkildədirsə, default olaraq axırıncını götürür, amma biz istəsək red verək, o zaman buna important qoya bilərik. Important o deməkdir ki, bunu vacib kimi götürür. Yəni əgər eyni səviyyəli dilərsə, o zaman axırıncıya gedir. Amma eyni səviyyələrin içində important varsa, axırıncı ucu yaddan çıxır. Important hansıdırsa onu qəbul edir. Red oldu. Yəni, important bir növ vacibliyi göstərir də. Eyni səviyyələrin içərisində, necə ki burada, eyni səviyyəli klaslardır. Red-dir, blue-dur. Bunların içərisində important hansıdırsa onu götürür. Important yoxdursa axırıncını götürür automatik. Bu şəkildə, deməli, indi keçək HTML, PHP-yə təzə mövzudur. Deməli, PHP, biz bu günə qədər front-end keçmişik, HTML və CSS keçdik. HTML və CSS web proqramlaşdırmada front-end proqramlaşdırma sayılır. Yəni, əslində, HTML, CSS proqramlaşdırma deyil. Biz sadə olaraq orada şəkil çəkirik, belə deyək. Saytın dizaynını yığırıq və şəklini çəkirik bu şəkildə. Amma indi artıq bugündən sonra keçəcəyimiz mövzu back-end mövzudur, PHP. Biz artıq orada əməliyyatlar yazacaq, funksiyalar yazacaq, komandalar xodlayacaq və bu şəkildə. Məsələn, HTML-da biz teqlərdən istifadə edirdik.
Ya əslində HTML-də biz demir, demək düzdür ölkəsində, mən HTML-də kod yazdım, proqram yazdım, yəni bu şəkildə demək düzdür. Və ya CSS-də mən proqram yazdım, demək düzdür. Biz HTML-də teqlərdən istifadə edirik, belə deyək, səhifənin görünüşünü yığırıq. CSS vasitəsilə ona dizayn veririk, xassələr vasitəsilə. Amma PHP-də konkret proqram yazırıq biz. PHP vasitəsilə kodlardan, komandalardan istifadə edərək, funksiyalar və s. istifadə edərək biz proqram yazırıq artıq. Backend proqramlaşdırma işləməsi üçün bizə server lazımdır. Yəni, backend proqramlaşdırma dərkən PHP-ni nəzərdə tuturam. PHP-nin işləməsi üçün bizə server lazımdır. Misal üçün, mən indi hal-hazırda istifadə edirəm XAMPP server. XAMPP, belə deyək də, siz təzə başlayanlar üçün ən ideal variantı XAMPP-dir. Yəni, XAMPP özündə, məsələn, PHP-nin ustanovka eləmək manual şəkildə, əgər qalxsaz ki, mən PHP-nin ustanovka eləmək istəyirəm manual şəkildə, command line vasitəsilə, biraz uzun olacaq, orada komandaları yaz, yüklə, download elə, install elə, biraz uzun olacaq. XAMPP özü hazır 100 MB-lıq paketdir, hansı ki, o paketin ustanovkası var, installation-dır. Onun üzərinə vurub next-next edirsə, özü hamısını avtomatlaşdırıb install eləyir. Necə ki, bugün oyunları yazmırıq biz, o qaydada. Yəni, XAMPP özü avtomatlaşdırıbdır bu prosesi. Local host-dur da, belə deyək. Hə, bəli. Proqramın adı XAMPP-dır. Mən bu linki də göndərərəm. Hər ehtimalla dərsdən sonra download linkini göndərəcəm. Bu şəkildə girib buradan skaçat eləyib yükləyəsiniz. Ustanovka olmalı çox sadədir, qəliz bir şey yoxdur. Proqramı açarsınız sadəcə olaraq, normal iqraları necə ustanovka eləyirsinizsə o şəkildə. Dali, dali, next, next eləyəsiniz, özü avtomatik həll olacaq. XAMPP-ın bir dənə problemi var. Əgər nəsə problem çıxsa Skype-a yazın, kömək eləyəcəyik. Cavid burada, mən burada kömək eləyəcəyik. Amma bir dənə problemi var, Skype-la XAMPP, Skype proqramı ilə XAMPP proqramı konflikt verir həmişə. Çünki default olaraq Skype-da 443 portunu istifadə edir və XAMPP-da 443 portunu istifadə edir şəbəkədə. Hər ikisi eyni portu zanət eləmək istəyir, ona görə bəzən görürsən konflikt yaradır, əgər Skype açıqdırsa. Onun üçün ən yaxşı üsul, siz Skype-da tools-a daxil olun, options-a keçərsiniz. Burada deməli, Advanced, burada olmalıdır haradasa, deməli, Advanced Connection. Burada bu Use Port 80 and 443, bu checkbox-u buradan götürün. Götürün və save eləyin. Ondan sonra Skype-ı bağlayın, tam olaraq buradan sign out eləyin. Sonra bağlayın Skype-ı, sonra təzdən açın, sign in olun. Ondan sonra XAMPP-ı yenidən qoşun. XAMPP-ı ustanovka eləyəndən sonra siz orada seçdiyiniz papkadan açıldı, hansı papkaya ustanovka elədiniz. Məsələn, mən D-diskində XAMPP papkasına ustanovka eləmişəm. Burada elə XAMPP papkasının düz içində XAMPP Control Exe var. Bunu açasınız, siz onunla ustanovka eləyən kimi promo sizdə bu avtomatik açılacaq və bu saatin yanına bura ikonların içində yığılır. Onu açasınız və burada Start, Apache-nin qabağında Start, məsələn, bu şəkildə, default olaraq sizdə bu şəkildə olacaq. Apache-nin qabağında start düyməsinə vurasınız, birinci sarı olur, biraz gözləyəndən sonra yaşıl olur bu şəkildə. Bizim server hazırdır, işləyə vəziyyətlərdə artıq. Yəni, bu server XAMPP nə işə yarayır? Bizim üçün kompüterimizdə, Elşadın da dediyi kimi, bir dənə sayt yaradır, adını qoyur local host. Yəni, bizim üçün necə ki, Google saytı var, Facebook var, eyni qaydada bizim üçün bir dənə lokal bir dənə sayt yaradır ki, gir bu saytın içində kodlarını yaz. Və saytın da adı, məsələn, Google-un adı google.com-dur, facebook.com-dur. Bizə də XAMPP bir dənə sayt verir, adını qoyur local host. Və ya iki variant var, ya local host-la daxil ola bilərik, ya da ki, promo IP-nə. Mən biraz konfigurasiyaları dəyişmişəm, sizdə sayda qaydada local host bu şəkildə yazıb daxil olasınız. Sadəcə olaraq, mən konfigurasiyaları dəyişmişəm kompüterdə, məndə local host-dur. Mən IP və port vasitəsindən qoşuluram, məndə IP 127.0.0.1-dir. Daxili IP budur, local IP. Əgər şəbəkə biraz bilirsinizsə, yəqin ki, bunu bilirsiniz. Daxili IP, kompüterin öz IP-si budur daxili, 127.0.0.1. Və mən XAMPP-da portu dəyişmişəm, ona görə siz bunlara fikir verməyin. Siz sadəcə olaraq, bura local host yazarsınız, sizdə saytınız açılacaq. Məndə bu qaydadadır. Deməli, local host yazarsınız, saytınız açılacaq. Sonra, kodları yazmaq üçün XAMPP papkasının içində HTDocs papkası mövcuddur. HTDocs.
HD9-un içində sizdə ola bilər nəsə başqa fayllar zad olsun. Silə bilərsiniz, amma heç bir ehtiyac yoxdur. Ctrl-A, Shift-Delete edin, geçin. Yəni, vacib fayllar da öyle orada. Shift-Delete edin, istəsəz yeni papka yarada bilərsiniz. Mən məsələn, bugün kodlarımı Prospect Academy papkasının içində yazacağım. İstəsəz təzə papka yaradın, istəsəz elə promo HD9-un içində faylınızı yaradın, orada işləyin, fərqi yoxdur. Deməli, bunu siləyə sıfırdan göstərək. Hər bir saytda, misal üçün, geri tutaq ki, prospektakademi.az saytına. Düzdürmü? Bu sayta girən kimi birinci növbədə indeks fayl axtarır. Biz yadımızda birinci dərsdə də bunu keçəndə qeyd elədik ki, İlk işə salınan fayl, məsələn, sayta girən kimi, əgər biz bura konkret faylı göstərmiriksə, hansı faylı mənə çağırır? O avtomatik gedir indeks fayl axtarır. Məsələn, birinci indeks page axtarır. Varsa onu bizə çağırır. Sonra indeks HTML axtarır. Varsa onu çağırır bu şəkildə. Məsələn, indi hal-hazırda Prospect Academy aza girmişik. Bu bizə əslində indeks page bini açıbdı. Baxın, əslində bu şəkildədir. Yəni əslində indeks page bidir, sadəcə olaraq biz bura heç nə yazmırıqsa o gedir avtomatik papkanın içində indeks page bir nədirsə onu bizə oxub durur. Ona görə biz HTML fayl yaradanda əsasən adını qoyurduq indeks HTML. Yəni bunu bir növ alışdırmaq üçün belə eləyirdik. İndi fayl yaradırıq indeks page bir faylı. Yəni biz default olaraq sayta girəndə bizdə indeks page bir faylı işə düşəcək. Və editor vasitəsindən açırıq bu faylı. İstədiyimizi buraya yaza bilərik. Salam Prospect Academy, misal üçün. Baxın, məndə papka Prospect Academy-dir. Deməli, saytımın adı budur. Sizdə localhost olacaq bu. Saytımın adı localhost yazan kimi, o məni atır HD9 papkasına. Mən sonra daxil oldum Prospect Academy qovluğuna. O avtomatik keçir o qovluğa və bu sayta daxil oluram. Bura daxil oluram, mən fayl göstərmədim. Hansı page bu fayl açıram, göstərmədim onu. Göstərmədimsə, avtomatik index page bini yükləyir. Gördüyünüz kimi index page bunu onu açdı, içində nədirsə bizə göstərdi. Bu şəkildə və ya mən bura promo yaza bilərəm, index.php. Əgər məsələn, index2.php yazsam, mənə error qaytaracaq ki, 404 not found. Bu errorlara da gözünüzü öyrəşdirin, yəqin ki, çox görmüşsünüz. 404 error o deməkdir ki, mövcuddur. Yəni, bəlkə də zarafatlar Facebookda animasiyalarla zarafat edirlər, 404 not found. Yəni, mövcud deyil deməkdir. Bu, heç də PHP-nin errorudur. PHP-nin yox, daha doğrusu web serverin errorudur, 404. 404 o deməkdir ki, səhifə mövcud deyil. Deməli, PHP-nin biraz işləmə prinsipindən danışım. Biz HTML-da nə yazırdıqsa, HTML faylda, yazdığımızın hər biri son koduna qədər, nöqtəsinə qədər browser-a qaytarır. Bax, məsələn, bu HTML səhifəni yığmışıq. Burada Ctrl-U-nu biz keçən dərslərdə keçdik ki, Ctrl-U bizə source kodu qaytarır. Baxın, mən qoyduğum nöqtəyə qədər yazdığım hər hərfi browser-a qaytarır HTML fayl. Lakin PHP fayl belə deyil. Biz PHP-də yazdığımız kodda birinci növbədə server tərəfində emal olunur. Yəni, bizim xamp serverdir. Biz yazdığımız PHP kodu xamp birinci qəbul edir. Onu emal edir. Orada məsələn funksiyalar varsa funksiyanın nəticəsini götürür. Orada əməliyyatlar varsa əməliyyatın nəticəsini götürür. Məsələn orada var 5x10 nəticəni qaytarır 50 bizə. Bizə yəni o əməliyyatın özünü göstərmir. Bizə göstərmir ki burada kodun içində yazmışlar 5x10. Bizə yekun nəticəni qaytarır ki 50. Browsera 50 qaytarır ki bura 50 çıxar. Yəni, ora konkret əməliyyatı göstərmir ki, 5x10, orada proqramist kodu yazıbdır, 5x10 çap elə. Onu bizə komandanı göstərmir, bizə yekun nəticəni qaytarır və o yekun nəticə gedir browsera, browser onu emal edib bizə göstərir. Deməli, PHP-də kod yazmaq. Biz HTML-da kod yazarkən və CSS-də yazarkən sintaksis sözündən istifadə eləmişdik. Hər bir proqramlaşdırma dilinin özündən xas sintaksisi var. Məsələn, HTML sintaksisi o idi ki, hər bir HTML səhifə default üzrə HTML tagi ilə başlasa yaxşı olar, standartdır. Sonra head açılır, headin içində title qoyuruq, title-da nə yazırıqsa o gedir proqramın başlığına çıxır, saxlatqanın başlığına çıxır.
Eyni qaydada, məsələn, burada necə sintaksiniz beləkdir. Sonra bir axlarım CSS-in sintaksindən danışdıq ki, biz əgər bu şəkildə yazsa, sintaksi pozdur. CSS-in də özünün sintaksi var, HTML-də özünün sintaksi var və PHP-in də özünün sintaksi var. PHP-in sintaksi bu şəkildədir. PHP file başlayır, PHP komandaların icrası başlayır bu tagin açılışı ilə. Necə ki, biz HTML-da baxa, bütün dillər elə öz adını qoyur demək olar. Məsələn, burada görürsünüz style öz adını qoyubdur. Sonra HTML öz adını qoyubdur. Burada da PHP götürür öz adını qoyur. Bu şəkildə dırnaq açırsan, sual qoyursan, PHP yazırsan. Və bu ilə sən avtomatik serverə göstərirsən ki, mən başlayıram artıq PHP komandalar verməyə. Eyni qaydada necə biz HTML-da, məsələn, title tagini açdıq, title tagini bağladıq. PHP-də də eyni şey var. Biz PHP tagini açdıq, PHP tagini bağladıq. Yəni, oxşardır. Bütün dillər, indi düzdür, front-end ilə back-end biraz fərqlənir, amma məsələn, PHP-ni öyrənəndən sonra JavaScript sizə asan gələcək. Çünki proqramlaşdırma məntiqidir nə qədər də olsa və sintaksis demək olar, məsələn, elə komandalar var ki, ümumi komandalardır. Məsələn, necə bizim danışdığımız dildə elə sözlər var ki, beynəlxalq sözlərdir. O sözlər tərcümə olunmur. Bütün dillərdə, ingilis dilində də o söz istifadə olur, rus dilində də, bizim dildə də. Eyni qaydada proqramlaşdırmada da elə komandalar var ki, məsələn, dövr komandası var, for. Bütün proqramlaşdırma dillərində for var. Sonra şərt komandaları, if, else, bütün dillərdə if, else var. Yəni, beynəlxalq terminlər kimi də artıq bu, elə bir proqramlaşdırmanın özünün bir dənə standartıdır. Sən təzə proqramlaşdırma dili çağırdırsansa, burada for olmalıdır, burada if olmalıdır, burada else olmalıdır, bunlar hökmən olmalıdır. Bunun adını dəyişmə ki, sabah kimsə sənin dilini öyrənməyə başlayanda çətinliyi çəkməsin. Bu sənin standartındır. Ondan sonra sintaksi necə? Hə, ondan sonraki sintaksi də bir qədər fərqlənir artıq dildən dilə. Deməli, biz qeyd elədik ki, PHP bu teqlə açılır, bu teqlə bağlanır. Deməli, bax, HTML-da biz istədiyimiz sözü bura, məsələn, salam çap eləmək üçün bura salam yazırdıq. Amma biz PHP-də bu şəkildə salam yazsaq, bu artıq biz bunu açdıqsa PHP artıq bizdən komanda gözləyir. Biz ora salam sözünü yazırıq, o elə bilir ki, biz ona nəsə komanda göndərdik, salam komandası. Gelir orada öz siyahısına baxarıq. Hə. Biz PHP tagini açdıq, bağladıq və bura salam yazdıq. Hə, yəni PHP bizdən gözləyir ki, bu tagi açandan sonra PHP bizdən gözləyir, ona komanda verək, əmr eləyək ona nəsə. Və biz də bura salam yazırıq, elə bilir ki, bu salam bizim bir dənə göndərdiyimiz komandadır. Gedir öz siyahısında baxır, görür salam adlı bir dənə komanda yoxdur, tanımır belə komanda. Və avtomatik error qaytarır ki, mən salam tanımıram, belə bir şey tanımıram, səhv yazdım sana ona. Yəni biz yadınızdadırsa birinci, ikinci dərsini keçdik ki, HTML CSS sakit dildir. Yəni orada error söhbəti yoxdur. Amma PHP-də biz səhv yazırıqsa, o dəqiqə konkret səhvin sətrinin nömrəsinə qədər hər şeyi bizə qaytarır. Necə ki, burada gördük, səhv yazdıq, o dəqiqə qaytardı ki, mən salam tanımıram. Hətta xətanın məzmununda belə sənə yazır ki, xəta nədən ibarətdir ingilis dilində? Məsələn, yazır, salam yazmış, sonra mən belə bir şey tanımıram salam. Deməli, sonra biz əgər istəyiriksə PHP-də nəsə ekrana çap elətdirək, o zaman PHP-nin özünün hazır komandası var. Məsələn, hazır komanda echo komandasıdır. Echo. Deməli, PHP-nin özünə məxsus sintaksi var. Baxın, yazıram, daha sonra izah edəcəm. Echo yazdım, dırnaq açıram və nöqtə vergül qoyuram. Bu dırnağın içində mən nə çap eləmək istəyirəmsə, ekrana nə yazdırmaq istəyirəmsə, dırnağın içində qoyuram. Məsələn, salam. Prospect, akademi. Bu şəkildə. Nəticəyə baxın, standart qaydada salam, prospect, akademi. İ, mən source kodu açıram. Baxın, bura mənim yazdığım nə echo komandasını görürəm, nə PHP tagini görürəm, heç nə. Sadəcə olaraq ekrana nə nəticə çıxmalıdırsa, yəni bu kodu gedir xampa, xamp bunu emal eləyir, bizə çıxdığını qaytarır, belə deyək. Output-u bizə qaytarır. Çıxdı da ki, mən çap elədiklərimdir. Çap elədiyim budur, salam, prospekt əqədim. Bunu çap eləmişəm, browser-a da bunu qaytarır. Yəni, bizim yazdığımız kodları browser görmür artıq. Heç kəs bizim yazdığımız kodu görə bilməz, o gizlin qalır. Yəni, əgər bizim yazdığımız kod görünsəkdir, onda hal-hazırda eləyir.
Facebook'a girerdi, source kodu açıp Facebook'un kodlarını götürerdi özümüze. Neydi ki dayı? Cemaat orada eziyet çeker, illerden iş görür. Biz 12 dakika source kodu açtığı götürdü özümüze. Demeli, echo bir tane komandadır. PHP'nin komandasıdır, hansı ki ekrana output vermek için. Deməli, sintaksis belədir. Echo-dan sonra probel gəlir, bu əslində gəlmir. Gəlsə də olar, gəlməsə də olar. Amma standart kimi səliqəli olsun deyə, burada da kodun səliqəsinə fikir vermək lazımdır. İndi biz keçədiyi gələcək dərslərdə. Burada da necə HTML-də tab məsələsi var idi. Hər tag açıldı, bağlandısa, o tagin içərisində yazılan yeni taglar bir tab önə çəkilməlidir. Necə deyirdiysə, bu standartdır. Eyni standart PHP-də də var. Blok açıldısa, onun içindəki kodlar bir tab önə çəkilməlidir. İndi bunu gələcək dərslərdə görəcəyik. O bir standartdır. Hə, bu bizim komandanın adı. Bu, hər komandanın özünə məxsus sintaksisi olur. Hər komandanın. Məsələn, bir komanda bu qaydada işləyir. Ola bilər bir komanda tamam fərqli sintaksisini işləsin. Onun mötərizələri olsun, onun nə bilim nöqtə vergülü olmasın və s. Hər komandanın özünə məxsus sintaksisi olur. Amma demək, hə, echo yazıldı, sonra probel qoyulur və dırnaq açılır. Biz dırnağın içərisində dırnaq açılır və bağlanır və dırnağın içərisində ekrana nə yazdırmaq istəyirsə onu göstəririk bu qaydada. Və artıq bizim komanda bitirsə, biz onu nöqtə vergülündən göstəririk. Necə CSS-də var idi, eyni qaydada görürsünüz, xəstənin bitdiyini görsədirdik. Eyni qaydada PHP-də. Biz əgər bunun bitdiyini görsədməsək, o zaman, deməli, burada bir nüans var, onu da qarşıda qeyd edəcəkdim. Yaxo, söz 2, elə yeri gəlmişkən onu da deyək. Mən əgər burada bağlanmıramsa bunu, bu zaman mənə kod error qaytaracaq. Sintaksis error, yəni sənə sintaksisin səhvdir. Və line-ı da görsədir, hansı sətirdə sən səhv eləmsən. İyi, mən bunu bağlasam kod düzəlir. Hə, burada bir nüans çıxdı, soruşa bilərsiniz ki, bəs biaxlarım niyə error vermədi? Çünki PHP-nin sintaksisində belə bir hal var ki, sən əgər, necə ki biz CSS-də deyirdik, əgər axırıncıdırsa bunu bağlamasan, onlar problem də error vermir. Bu, görürsünüz, necə proqramlaşdırma dilləri oxşar deyə bir-birinə. Sintaksisi maksimum dərəcədə çalışırlar, standart yazsınlar ki, sonra sən təzə dil öyrənəndə çətinlik çəkməyəsən, oxşar olsun. Eyni qaydada, bax, burada necə ki, biz axırıncını bağlamasaydıq olardı, eyni qaydada PHP-yə də aiddir. Əgər bu bizim axırıncı komandamızdırsa, o zaman nöqtə vergülünə komandanın bağlanmadığını göstərə bilərik. Heç bir error verməyəcək. Yox, əgər bu komandadan sonra təzə komanda gələcəksə, o zaman artıq errordur. Məsələn, mən bunu bağlasam, bunu açıq saxlaya bilərim. Axırıncıdır bu. Açıq saxlaya bilərim. Deməli, yəqin ki, echo-nun sintaksisi məlum oldu. Sonra, PHP-də belə bir məsələ var. Bax, biz bura necə ki, HTML-da nə qədər təzə sətirlər verirdik biz. Misal üçün, təzə sətirlər verirdik. Bu, browser-a ötürülmürdü təzə sətir kimi. Eyni qaydada biz PHP-nin içində nə qədər yazırıqsa, bax, burada məsələn 10 sətir yeni sətir. 10 sətir, belə deyək, new line var burada. Bu new line-lar birinci növbədə xampa girir. Xamp nə edir? Bu serverimiz ki var bizim, birinci növbədə PHP faylı açır, orada nə qədər boşluqlar var, başlayır boşluqları silməyə. Boşluqları silir, sonra başlayır komandaları oxumağa. Yəni biz, belə deyək, xamp artıq bu faylı görən kimi bu boşluqları siləcək, ona lazım deyil bunlar. Artıq da onun üçün. Bu boşluqları silir və başlayır komandaları, yalnız komandaları oxumağa. Yəni, ona görə də bu boşluqlar bizə browser-a qaytarılmır. Heç bir fərqi yoxdur. Ora mən nə qoysam, heç bir fərqi yoxdur. Sonra, PHP-də belə bir şey var ki, tag-i açdıq. Eyni şey HTML-da da var. Yadınıza qədər Rəşad bir dəfə sual soruşmuşdu ki, mən A tag-ini açdım və A tag-ini bağlamadım. Düzdür mü? Və tutaq ki, biz burada A tag-ini açdıq və buna haçlıq, məsələn, nəsə verdiksə, index.html verdiksə, o zaman biz bu tag-i bağlamasaq, bundan sonra nə gəlirsə hamısına haşif verəcək. Hamısına link verəcək bundan sonra nə gəlirsə. Eyni şey PHP-də də var. Biz PHP tag-ini açdıq və bunu bağlandığını görsədməsək, o zaman
bütün axıra qədər gedir. Nə qədər varsa hamısını PHP komanda kimi qəbul edəcək. Yəni biz PHP-ni söndürməliyik də, axıra qədər PHP gedir. PHP-ni söndürmək nəyə lazımdır? Yəni o tagin bağlanması nəyə lazımdır? Bax, default üzrə PHP özünə HTML kimi aparır. Misal üçün, biz əgər görsətməsək ki, burdan PHP başladı, biz əgər bu komandanı verməsək, o zaman PHP özünə HTML kimi aparır. Mən bura salam yazıram, salam dünya məsələ. Görürsünüz, nə yazıram? Eyni HTML-dir. Bax, eyni bu kodu kopyalayıram bura. HTML kodu kopyaladım bura, gördünüz, eyni nəticə, heç bir fərqi yoxdur. Yəni, əgər biz PHP-nin içərisində PHP kodun başladığını görsətmədiksə, komandanı vermədiksə, o zaman o özünü HTML kimi aparacaq. Və ya, buradan görsətdik ki, PHP kodlarımız başlayır və burada bağladıq ki, üçün PHP kodlar başladı. Yenə də, bu PHP kodumuz burada uca qutardı, düzdür mü? Burada qutardısa HTML başlayır. Gəlmir mənim səsim. Qırıla qırıla gəlir. Gəlir. Hə. Deməli, biz PHP tagini açdıq və bağladıq. Biz tagi bağladıqsa, şu, burada artıq o deməkdir ki, HTML qüvvəyimindir. Yəni, biz yenə də bura nə yazsaq, onu HTML kimi qəbul edəcək. Məsələn, H1 qoydum. HTML kimi qəbul edəcək onu. PHP heç bir adiyyat yoxdur. Amma mən bunu bağlamasam, PHP-nin içində HTML yazıramsa, bu artıq error verəcək mənə. Yəni, belə komanda tanımır da bu. PHP belə komanda tanımır. Mən əgər bunu PHP vasitəsilə bunu yazdırmaq istəyirəmsə, o zaman bayaq keçdiyimiz echo. Echo-nun içərisində bunu yazıram. Eyni, şu. Bir şeyə qeyd edeyim. Əgər bizdə faylın sonundan sonra heç bir bizə HTML zadınəsə yazdırmaq lazım deyilsə, PHP-nin sonunda, bunu bağlamamaq daha məsləhətdir. Çünki baxın, məsələn, biz bunu bağladıq, düzdür mü? Və burada yeni sətirlər qoyduq. O zaman bu yeni sətirlər ki var, bunlar əslində browserda görünmür, amma browsera yeni sətir olaraq qaytarılır. Və hər əsli, məsələn, sabahların bura qarışdıra bilir, hər hansı bir dəyən probel işarəsi görürsən, artıq düşür buna görə. Ona görə bunun bağlanmamağı daha məsələdir. Əgər axırdırsa bağlama, axırdadırsa bağlama. Yəni, bu qanunu olaraq PHP tərəfindən qəbul olunur. Yəni, burada heç bir qanunsuzluq standartdan kənara çıxmıraq. Yəni, biz HTML-da demişdik ki, tag açıldısa standart olaraq bağlanmalıdır 100%. Bu, HTML-ın standartıdır. Amma bu, yəni PHP tərəfindən rəsmi qəbul olunur ki, bunu bağlamasan daha yaxşıdır. Yəni, sən standartı pozmursan bu ilə. Əksinə daha yaxşı. Əgər sənə bağlamağa ehtiyac yoxdursa, bağlama. Bu qaydada. Deməli, biz öyrəndik HTML-ın içinə PHP yazmaq. Düzdür, məsələn, burada default üzrə PHP tagini açırıq və yazırıq, bu o deməkdir ki, biz HTML-nin içində PHP yazırıq. Məsələn, bir dənə daha səliqəli nümunə görsədək, head açdıq, HTML qururuq. HTML açdıq, ya da elə bunu kopyalayaq, artıq iş görmək. Bunu sildik və bunu da sildik, marginini də siləyə ehtiyac yox. Baxın, bu qaydada deməli, biz HTML qurduq PHP səhifəsində və bura əgər biz istəyiriksə PHP kodları yazaq, o zaman HTML içində sadəcə olaraq PHP-ni açırıq, bura echo veririk, salam, prospect, akademi. Amma bax, burada uca biz PHP-ni açıq saxlaya bilməliyik. Burada uca açıq saxlaya bilməliyik, çünki ondan sonra kod gəlir, HTML kod gəlir. Bu, bizə error verəcək. Ona görə biz məcburuq bunu bağlayaq. Bağladıq gördüyümüz kimi. Bax, source kodu açıram. HTML-lar düşüb bura. Amma PHP düşmür. Çünki, baxın, bu hissə, bir dən bu hissədən başqa hər şey düşübdür. Bir dən bu hissə düşmür. Çünki yenə deyirəm. Hər şeylə qırıldı. Gəlirsəz? Qırılır, bilmirəm, tək məndə edirsən. Məndə normal. Məndə də normal gələr. Yəqin səndə deməsin. Açıqda o ceyhun. Az əvvəl məndə də eləyək. Bu internetlə bağlıdır. İnternet şəbəkə zəngləyən kimi
Olur belə. Eşyada deyərsən sən o Wi-Fi qırmağın yollarını öyrədər. Səndə internet zəifdir, gir qonşunun Wi-Fi-na. Deməli, bu ekranda niyə 4 nəfər deyə qoşulunda, sonra kim var? Şahman nə çıxdı? Yahriya getdi. Burası nəsə çıxmaq istəyir. Nərmin xanım, gəlin ekrana. Hə, deməli. Hə, bir hafta qeyd elədiyim kimi, baxın, SourceCode-a. HTML tag-lər var. Lakin, PHP tag görünmür. Bu qaydada, çünki bizim server, XAMPP server, bu faylı götürür, emal edir və PHP kodları silir. PHP kodları oradan silir və o kodların yerinə yalnız və yalnız result-ı qoyur, nəticəni qoyur o kodların yerinə. Nəticə də ki, çıxdı da, output-dur. Biz nəyi ki, echo eləmişik, onlar nəticədir. PHP-nin serverin hazırladığı nəticə echo vardır. Biz echo eləmişik, Salam Prospect Academy, server bizə nəticə olaraq bunu qaytaracaq və bunun yerinə Salam Prospect Academy qoyur bu şəkildə. Çox. Yəqin ki, bu hissə aydındır. Deməli, biz HTML-ın içində PHP yazdıq. Bir də var PHP-nin içində HTML yazma. Onu da əslində bir axt görsətdim. Bir də var HTML-ın içində PHP yazma. Məsələn, bunu bağlamıq. PHP-nin içində HTML yazma. Baxın, məsələn, B. Bunu da əslində bir axt H1 yazaraq görsətmişdim. Gördünüz? Echo vermişəm. Echo komandası vasitəsindən PHP-nin içərisində HTML kod yazdırdım. Bu şəkildə. Deməli, bu belə. Sonra PHP-nin teqlərini biraz keçək. PHP-nin açılış teqləri. Bundan başqa bəzi digər metodlar da var PHP istifadə eləmək üçün. Digər metodlardan biri script teq adlanır. Script language PHP. Bu şəkildə açılır. Demək olar, istifadə olunmur. Sadəcə olaraq belə bir şeyin olduğunu göstərirəm. Siz çalışın. Əsasən, birinci yazdığım metod standart metod idi. Standart PHP teqlər idi onlar. Məsələn, gördüyünüz heç nə fərqi yoxdur. Eyni şeydir. Bu metod script teq adlanır. Birinci yazdığım metod standart teqdir. Sonra var short taglar var, qısa. Eynən standart teqlər kimidir bu şəkildə. Necə standart teq bu şəkildə idisə, eynən bunun kimidir. Sadəcə olaraq bir fərqi var ki, bu PHP sözü olmur. Göyəndə qısaldıblar da 3 hərfə görə. Hə, bu şəkildə. Eyni şeydir, fərqi yoxdur. Bu short taglardır. Bu short tagda print verəndə oxuyur. Bütün komandalar işləyir orada, bütün taglar. Eyni şeydir, bəli. Eyni bundan var. Hamısı işləyir orada. Hamısı işləyir. İndi sən dediyin digər short tagdir. Əgər bundan sonra bərabər qoyuram sənə, o qısa print işarəsidir bu əslində. Bundan sonra mən bərabər qoyuramsa, o avtomatik götürür artıq dırnağın içində nə varsa, elə bir növ echo eləyir bu dırnağın için. Bərabər her bir növ bunu əvəz edir. Bu komandanı əvəz edir. Qısa şəkildə yazılış kimi bunu verir. Bunu da götürək, saxlayaq. Bu da short tagdır. Deməli, bir şey qeyd edeyim ki, bu teqlər siz çalışın, ümumiyyətlə, kod yazan zaman bu teqlərin heç birini istifadə eləməyin, yalnız və yalnız standart teqdən istifadə edin. Çünki bunların hamısı deprecate-dir. Deprecate nədir? Proqramlaşdırma dilində artıq bir termindir bu, qəbul olunurdu. Deprecate o deməkdir ki, məsələn, bugünlər PHP-nin 7 versiyasıdır və hər hansısa bir funksiyanı elan edirlər ki, bu funksiya deprecate-dir artıq. Bundan istifadə eləməyin. Yəni, bu funksiya artıq köhnəlibdir. Biz növbə
növbəti versiyalarda bu funksiyanı siləcəyik. İstifadə eləməyim bu funksiyanı. Eyni qaydada bax bu teqlərdir. Bu teqlər artıq demək olar PHP 7-də silinibdir. PHP 5, 5.6-dan mı, 5.4-dən mi? Hal-hazırda PHP 7-ci versiya çıxıbdı. Onu da qeyd edəyim, məlumat kimi, maraqlı məlumatdır sizin üçün. 7-ci versiyada hal-hazırda, ondan əvvəlki versiya 5.6 idi. 5.6-dan promo keçdilər 7-yə. PHP 7-ci versiyada siz təsəvvür edin, rəsmi olaraq deyirdilər ki, PHP 7-ci versiya əvvəlki versiyadan 4 dəfə, 5 dəfə, hətta 6-7 dəfə sürətli işləyir. O dərəcədə. Özüm deyim, mən test eləmişəm düzdür, mən bir istiqamətdə yalnız dövr test eləmişəm, 1 milyon dəfə təkrarlanan dövr qurmuşam. PHP 7 2 dəfə, 2.5 dəfə sürətli işləyibdir PHP 5.6-dan 5 dəfə. Funksiyalarında da fərq vardır, aynı onu. Onu da nəzərə almaq lazımdır. Hə, bəli, mən elə indi dedim ki, məsələn, PHP 5.6-da elan edirlər ki, filan funksiya artıq deprecatedir. Onu istifadə eləməyin. Elan edirlər və 5 aydan sonra, məsələn, PHP 7 çıxır, o 5.6-da elan elədikləri deprecated silirlər. Fəsələ, PHP 7-də o yoxdur. Ya da PHP 7-də görürsən, təzə funksiya gətirdilər, təzə komanda gətirdilər. Ona görə skripti yazanda gələ hər PHP uyğun uyğunlaşdırma olsun. O da böyük problemdir. Onun görə əvvəlki versiyalar işlətmək ondan daha əlverişlidir. Bax, belə deyim, PHP 7 ilə PHP 5.6 arasında, yəni belə yeni funksiyalar və ya silinən funksiyalar arasında demək olar fərq çox azdır, cüzidir. Əsas fərq PHP-nin core-unda olubdu. PHP-nin core-unu dəyişiblər. Əsas fərq də sürətə hesablanıbdı. Yəni, əvvəl PHP bir qədər zəif işləyirdi. Siz təsəvvür edin, 4 dəfə, 5 dəfə sürəti artırıblar. Yəni, orada əsas PHP-nin core-unda dəyişiklik ediblər nüvəsində. Amma yenə də mən sizə məsləhət görürəm, bax, mən deyirəm ki, bu teqlərdən istifadə eləməyin də. Bunlar deprecated. 5.6-da bunlarla yaza bilərsiniz, 5.4-də yaza bilərsiniz, işləyəcək. Amma PHP 7-də işləmir də, bunu istifadə eləməyin. Məndə shortlag işləyəcək. Shortlag səndə köhnə versiyadır, ona görə işləyir. Sən indi o eyni kodu götürüb PHP 7-də olan bir yəni serverə götürüb, işləməyəcək. Yox, işləmədi, işləmədi. Ona görə soruşdum, nə mən? Bayaqlar siz izah eləməmişdən qabaq elə onu yoxladın mən? Ona görə dedim, sizdə işləyir, yoxsa yox. Sorucuna da baxanda, sərfən sorucuna baxanda bütün kodları açıq aşkar göstərir. O, PHP sözünü yazmamışdan. Tək sualını alalım. Hə, onun iki səbəbi ola bilər. Birinci səbəbi ola bilər ki, sən yazdığın, kod yazdığın server təzə versiyadır. Yenə indi dediyim kimi PHP 7 versiyadır və artıq bunlar deprecate olub, silinib gedibdir. Birinci variantı ola bilər. İkinci variant isə hər bir proqramın konfigurasiyası olduğu kimi PHP-nin özünün də konfigurasiyası var. Həmin konfigurasiyada biz short tagları söndürə bilərik. Biz konfigurasiyaya daxil olub, short on tagdır parametrin adı. İndi görsədərəm. Həmin parametri biz off eləsək, səndəki eyni alınan məsələ bizdə də olacaq. Bana misal üçün, nümunə görsədim, indi xamda bilmirəm PHP konfigurasiya haradadır. Yəqin burdan haradasa buralarda olar. PHP ini olmalıdır. Budur. PHP ini short open tag olmalıdır. Bax, məndə yanılıdır short open tag. Mən bunu söndürsəm əgər, konfigurasiyada söndürdüm, off elədim. Serveri restart edirəm və artıq bu short tagdır. Mən short tagda yazdığım kodlar bax, sən deyək kimi olur. Yəni, ona görə bu teqlərlə, ümumiyyətlə, short teqdən istifadə olmaq fərqi yox deyə, deprecatedir, deprecatedir, öyl məsləhət deyil. Çünki sən bu günlərin bir serverdə istifadə elədin, short teqdən kod yazdın. Sabah eyni kodu başqa serverə köçürdürsən, o serverdə konfigurasiyada short teq sönülüdür və sənin proqramın işləməyəcək orada. Ona görə maksimum dərəcədə çalışın, bunu yəni müzakirə eləməyə heç ehtiyac da yoxdur. Çalışın, prosto, bildiniz ki, belə bir şey var, nə vaxtsa olub, şu. Bildiniz elə orada da qalın, standart teqlərdən istifadə edin. Kod yazanda yalnız və yalnız standart teq. Bir də deyəsən, 7-də VML bağladılar da, əvvəl var idi, VMLX. İşte, VML? W, necə yazılır? O, XML, VML, o deyil. WML. Aa, telefon versiyanı deyirsən, WML. Hə, yaxşı ki, onu yerləşdirdim.
Dünyoje VAP versiyasında, dünyoje dünyada hələ sayt qalmayıb. Bəlkə də dünyada olan VAP saytların 95% Azərbaycandadır. Bəlkə rus sistemləri əsasən. Hər duran özünə bir dənə VAP çat açır. Yaxşı ki yığışdırdılar, danış para biraz. Mənim də var mənim. Ya biz başlayanda onsuz da mən də başlayanda VML-dan başlamışam da mən. Birinci sayt yığanda. Özdə birinci sayt o vaxtda Vab.ru var idi. Birinci saytımın adı badımcan.vab.ru idi. Ortaya bir dənə badımcan şəkli qoymuşdum. Menyular var idi, musiqilər, çat, nə. Boş-boşuna yığmışdım, heç nə də işləmirdi. Ona görə Emilisonun da ona görə işlədirsən də. Və o vaxt Emilisonun kodlar. O indi tanış gəlir də, badımcan rəngi kodlarla. O vaxt niyə elə qoymuşdum? O vaxt dən popülər sayt var idi. Pomidor az idi. Həm biber az, pomidor az. Azərselin nə idi? Yadına gəlmir, öyüş, o vaxt popülər idi. Ki, özüm onunla uşaqmaq istəyirdi. Hə, nəsə var idi. Maraqlı günlər. 8 il əvvəl, bəlkə də 9 il əvvəldən danışıram. Sərviz il yığmışdı o deyilsin. Tanımıram. Elektronik. Hə, PHP haqqında təxmini bu qədər və bir şey də qeyd edeyim. Biz HTML-da keçdik, kommentariyalar barəsində keçdik HTML-da. İkinci dərsdə bunu başa saldım. Məsələn, mən əgər bu kodları kommentariya eləmək istəyirəmsə, HTML-da buydu. Dırnaq açılır, nida qoyursan xət-xət, bu göstərir ki, kommentariya açıldı, sonra da xət-xət dırnağı bağlayıram, kommentariya bağlandı. Bunun nə üçün istifadə edirdik? Biz məsələn, hər hansı bir tutaq ki, bu kodu yazmışıq, amma hələ ki, bizə lazım deyil. Silmək də istəmirəm ki, sabah itəcək məsələn bu kod. Silsəm sabahlarım itəcək, sonra təzdən yazmaq istəmirəm. Kommentariya eləyirəm, bu kommentariya elədiyim, belə deyək, browser-a çıxmır. Hansı idi? İndeks 2. Kommentariya elədiyim, browser-a çıxmır. Yəni, görüntü olaraq browser həmin nəticəni bizə qaytarmır. Amma yəni faylın içində qalır. Sabahlarım, misal üçün bir həftə sonra bu kodu təzədən qaytaracağamsa, sadəcə olaraq kommentariyanı açıram, kod qayıdır. Bir təyin, şərhlərin bir təyinatı budur. Digər təyinatı mən məsələn, özümdən bura kommentariya yazıram ki, bu bloku mən nə üçün yaratmışam. Məsələn, kommentariya yazıram ki, header blokudur. Misal üçün də nə üçün yaratmışam, onu yazıram. Yəni, o söz bura çıxmır, o kommentariyam bura çıxmır. Lakin sabahlarım mən koda girəndə, əgər kod çox böyüdürsə, o zaman mən kommentariyalara baxıb yavaş-yavaş başa düşürəm ki, bu header-dir, bu footer-dir, bu nə bilim, panel-dir, container-dir, nədir, hamısını görürəm. Eyni qaydada bizdə CSS-də də kommentariyalar var idi. CSS-də deyilsə, bunu keçməmişdim. CSS-də kommentariya vermək üçün deməli, bu qaydada açıldığını göstəririk, slash qoyuruq, ulduz qoyuruq, kommentariya açılır, ulduzu bağlayırıq, slash-ı bağlayırıq. Və ya multiline götürmək istəyiriksə, buradan bura qədər. O PHP-də də deyirsən keçərlidir o kommentariya, yoxsa açılır? Hə, elə budur. Bəli, PHP-də bir neçə növ var kommentariya vermək üçün. Birinci iki dənə, deməli, iki növü var daha doğrusu. Birinci növ bir sətrə kommentariya vermək istəyirəm, yalnız bir sətrə hazırlasın. Misal üçün, bizim iki dənə sətrimiz var. Mən yalnız bunu kommentariya eləmək istəyirəmsə, o zaman kommentariyanın bir növü budur. İki dənə slash qoyursan, kommentariya olur. Bir sətri kommentariya eləyir. Gördünüz, digərlərinin aidiyyatı yoxdur. İkinci növü, bir sətrə əhatə edən kommentariya, ikinci növü sharp, ds. Bunlar bir sətrə əhatə edən kommentariyalardır. Məsələn, mən echo verdim burada, tutaq ki, üstünə bu komandanı niyə yazmışam, onun mənasını qoyuram ki, ekrana nəticəni yazdırdım. Sabahlayan mənim kodum, məsələn, 5-6 dənə PHP faylı və hərəsi misal üçün 100 KB-dır. Mən girib orada baş sındırmayacam yarım saat ki, bu kodlar nə üçündür? Promo kommentariyanı oxuyuram, ekrana nəticəni yazdırır.
Başa düşdüm. Keçirəm növbətini analiz eləməyə. Deməli, bu bir sətrə əhatə edirdi. Bir də var bir neçə sətrə əhatə edən kommentariyalar eyni CSS-dəki kimi. Məsələn, bu şəkildə açdım, bu şəkildə bağladım. Gördünüz, açıldığım necə CSS-də var idi, eyni qaydada. Buradan açıldı, bura qədər bütün kodu kommentariya elədi. Bu qaydada. Nəsə sual varsa, keçək üstündən. Yəni, bugünlərim PHP-nin, belə deyək, əsaslarını keçdi, sintaksisini keçdi. Bu sintaksislə bağlı təbii olaraq, mən burada nə tapşırıq verəcəm ki, bunun tapşırığı olmur. Ona görə də biz birinci və ikinci dərsi təkrarlayacağıq növbəti 5-ci günə qədər. CSS və HTML-dan yeni tapşırıqlar olacaq, bir qədər qəliz tapşırıqlar. Və bugünkü keçilənlərə aid də tapşırıqlar olacaq CSS-lə bağlı. Daha sonra növbəti dərsdə artıq PHP-də if keçəcəyi, for keçəcəyi, şərtlər, dövr və s. Orada o gün maraqlı tapşırıqlar olacaq. Əgər sual yoxdursa, yekunlaşdıraq. Oldu. Növbəti dərsə qədər sağ olun. Sual oldu yazın. Hətta sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.